Siz ötən məhkəmə prosesində 88 trilyonla bağlı, yəni xüsusilə kredit miqdarı dövlət əmlakının mənimsənməsinə bağlı bir söz üzrə qatılı məhkəmə icrasında ifadə edirsiniz. İndi mən mülkü prosesdə həmin sizin ifadəniz əsasında həmin etkizlə bağlı bir bir neçə suallarım olacaq. Siz deyə bilərsiniz ki, Müdafiə Nazirliyində belə bir komitə yaranmışdır ki, ailəvi şəxslərdən, yaxud təşkilatlardan silah-sursat alınması ilə bağlı icazə verilir. Yəni, belə bir komitə var idi mi Müdafiə Nazirliyində? Elə komitə, bəli ki, əhbət hesabından çıxılır ağaçdır. Bu komitə bu qabul edildi, silah-sursatdan və araçlar da var. Qəbizlər də var, bunlar üçün 45 yıl baxımız üçün qəbizlər, bunu da olur bir yıldır. Bu komisiya nə vaxt yaranmışdır? Mən gələndən sonra. Siz gələndən sonra? Yəni siz nazik həyat olmalı. Mən nazik həyat edəsiz, o cinayət üçün hər ikinci cildində də var, sonra bunu mən cavabı verdim ki, həlli verədim. Burada o İş materiallarından görünür ki, 91-ci ilin oktyabr ayında, yəni o vaxt ki, ağrı sevdiyi sessiyasında, Müdafiə Nazirliyinin tərkibində həmin komissiyanın yazılması haqqında qərar qəbul olunur və 13 fevral 92-ci tarixdə siz Müdafiə Nazirliyi təyin olunmamışdan qabaq, Müdafiə Nazirliyinin tərkibində tərkibi 5 nəfərdən ibarət olan həmin komissiya yaradılır. Yəni 91-ci il oktyabrında Ağrı Sevgin qərarı və 13 fevral 92-ci tarixdə Müdafiə Nazirinin 018 sarı əmri. Amma siz deyirsiniz ki, siz Müdafiə Naziri təyin olunmaz və bu komissiya. Heç nə təbii ola da şey. Sadəcə olaraq, mən Müdafiə Naziri olana qədər bu komissiyanın fəaliyyəti barədə olsa-olsa bir dənə sənət tapaqçıya tapmaq. Ona görə mən onun cəhəri özündən sonra mən onun canlandırıcı köpə hər dəşə çıxmışım. Mən onunla da mübadilə verdim, komissiyanın təhlər yalanmış, komissiyanın özündən olsun. Amma o komissiyanın və buradakı səhmətlərin fəaliyyətlərin büyük baxa bilərsiniz. Ancaq gözlər və təhlər hesabına müdürak sursatın alınması məsələdə ancaq komissiyanın azı gəlirlərini onunla da olsun. Yəni siz komissiyanın əvvəlcədən yarana fəaliyyət göstərməsini təksib eləmişsiniz. Mən təksib olunurum, təksib eləmirəm. Mənə qabaq, mən bəlkə deyim ki, mən gələrdim, müdafiə nazirliyi gələrdim. Bu məqamlar üçün var ki, gündən çox çəkildi, hörmətlisəcək. Mən xatirimi olanı dəqiqdir. O, məni, mən mübahisə edə bilməm. Amma sizin dövrünüzdə, 1 oktyabr 92-ci tarixdə həmin komissiyanın tərkibini dəyişiklik olur. Sizin müvafiqə. 1 oktyabr. 92-ci tarixdə. Ola bilər, xatirinizdə. Bəs deyin görək, nə vaxt qərar qəbul olunmuşdur ki, keçmiş o SSR ordusunun Azərbaycanda fəaliyyət göstərən o hərbi hissələrinin o əmlakının milliləşdirilməsi və Azərbaycana verilməsi barədə qərar aldı. 91-ci il orda o qiyafədə o qiyafədə seçilində. Bəli, o. Aydın. Sizə də bəlisən, mənə də. İndi o qərar var, 91-ci il oktyabr sahibi qərarı ilə. Həmin o təhvil təslim, yəni silahsız satıntı, hərbi hissələrin birləşdirilməsi barədə bu qərarda həmin vəzifə kimi həvalə olmuşdur? Nazirlər Kabineti. Sizə belə bir səlahiyyət verilmişdirmi? Sizə həmin qərarla, yəni Müdafiə Nazirinə, belə bir səlahiyyət verilmişdirmi? Xeyr. Mənə nadir kimi, həmin Nazirlər Kabineti alıb, verməlidir. Orada da komissiya yaradılmışdı, onun tərkibi müəyyənləşdirilmişdi.
Şimdi ben onu bilmiyorum, yaralanmıştı, yaralanmamıştı ama mənim fermanımdan da haberim var. Aynen. Ve yavrular için bilim meclisi vakfını tespit edebilirler. Siz göstərdiniz ki, yəni mən nazir təyin olandan sonra, yəni o günkü qapalı məhkəmə icrasında sərbəst ifadənizdə ki, həm Rəsul Qudiyevdən aldığınız pulları, həm İskəndər Həmidovdan aldığınız pulları və eyni zamanda sizə ittiham edilmiş 500 milyon avroluş dolları və 25 milyon rublundan bağlı ki, siz onları həmin o təsir təhsilinlə bağlı, yəni istiri olsun, məxsus olan silah susatı bir istiqada saxlanılmasına və eyni zamanda əlavə silah susatı da tirhıqdan alınmasına sərf edilir. Hansı hüquqla, hansı səlahiyyətlə siz bunları həyata keçirdiniz? Əlavə dəfə nazirəyim. İkinci sonunda mənim dafəni aldığı kimi əlavə hüquq səlahiyyətlərim yox. Gözümün qabağında ki, hətlərdən onları qoyur, gözüm harada gelir. Və müharibənin de keçməsiyle da təhsilatlı sıfır olmalıdır. Mən bunu eləyirdim. Bilirsiniz, Əli Vəlifan, siz mənə şüalları verirsiniz. Normal, təhsilli, fəaliyyət göstərən bir dövlətin təhsil istəyir olan nazirlik bunu eləyir, bunu eləmir. Gəlin o bürokrat suallardan keçirik. Ona görə siz de bu ölkənin vətəndaşısınız. Mən bu ölkənin vətəndaşıyam. Həmin dövrün şəraitli riyal və o şəraitlə qurulur, yüksək səviyyədə mənə sual edir. Siz bəli, onda nə normativ aktlar var, nə qanun var ki, gözünüzün də qarşısında, siz də bu rəsmətam edən qarşısınız, mən də. Baxmayarınız, siz də burada mən iqtiham edirdim, mən burada iqtiham olacaq. Amma söhbət orada da hər razə qoyurum və bunun da qarşısını almaq var. Mən sizə keçən dəfə xatırlatdım ki, aprel ayında tam iblis vəziyyətində olan Azərbaycanda hazırlaşdırdılar ki, hərbi dəniz qüvvələrini gecəliyə burada çıxartdılar. Mən onu da gözləməliydim ki, bu səlahiyyət mənə verilib, verilib. Mən müxtəlif yollardan 23 tənə gəmini qarşısına alıb, sizi silah tüzdatı alıb. Bilirsin, elə bilim ki, Sovet hökuməti o 70-ci, 60-cı illərdə ki, normal vaxtıdır. Bütün sistemdə pis yaxşı qaydaşmış bilməliyiniz, onu niyə eləməliyiniz, bu saat səlahiyyət verir, yox. Səlahiyyətdən söhbət gedmir burada. Onda gözün qarşısında hər razı oynanmalardan söhbət gedirdi ki, bu niyə olur? Sizə konkret öyrənməli, hörmətli haçlı misal gətirdim. Əgər doğrudan da biliyoruz ki, bu prezident fərmanı ilə sivil qaydı ilə o şeylər bizə verilməliyiz, və 4-cü ordumunda istəsi bizə verilməlidir, bizə bir dərman verilmişdir, o bizə. Mən niyə, mən çıxandan sonra 104-cü diviziya vardı, onun əmlakı, hərbi əmlakı nəzərdə tutulur. Qat-qat güclü idi 4-cü ordunun əmlakına, inanmadılar. Niyə bir dənə düşürüb da qoyub getirər? Niyə? Axırıncı gördə işlə qapı binaları hərbi şəhərdir, cəncərlər Allah şahidir. Damlarında söhbə apardı, çizirəm. Əgər doğrudan da burada mənim fəaliyyətim olmadan olsa düzəlişdir, gedəcəkdir. Xeyr, onda dövlət bitmiş idi həmin dövrdə. Mən o işlərə başlayanda müharibədə gedir. Və buna görə də mənə gedir. Onu da deyin görürüm. Bir dəqiqə bir şey ya. Sayın Mənim, dövlət məhkəmə prosesində orada qanun olan tərəfindən görə iki tərəf, iddiam tərəf, müdafiə tərəf, prokurorların şəxsində müdafiə tərəfi siz dövlət etməkdir. Hər iki tərəf azası sual verməkdə, yalnız sənə bir izləyənə, şamahiyyət yoxsa dolları çıxardə, hər çıxanlıqda girməlidir. Üçüncü tərəf bizmiş, qoltuqalları deyilmək. O sual cavabların nə dərəcədə əsas-əsas olmasına məhkəmə həll edəcəyi qiymət verəcək. Buna görə, gəlin çalışan biri, deyilən kənsi suallar verilmək verilməsin, sualı versinin, konkret cavabı verilmək. Bunun hansının əsaslı olmaması, onu bir qiymət verəcək. Ola bilsin ki, iş əsasında tam məntiqsi suallar verilsin, tam aidət olmayan suallar verilsin, oyun önündə ki, hansı artıq buna heç bir ahiyyət yoxdur, çıxaracaq çıxalımsa, gəlin çalışacaq kafeyi çıxartırıq.
Bakın, bu qədər bir masalar qəbul edirsiniz. Allah, inşallah. Yox, biz ölkənin belə vəziyyətində, mən deyir ki, sahəyə açarmadım. Mən nə üçün qanunlandırım, həm də bir vətəndaşım ki, qarşıma bir məqsəd qoyulur, nə insanda olmasın ki, oradan gələn silah sözlərinin qarşısına alaq, insanları silahlandıraq, var yaşamaq. Bunda, onunca bu ayrı yolda da sorun. Ona görə bilir, gəlin buna görə. Biz o çağımızı verəndik, bizə lazım olan yer tutacaq. Belə olan halda siz əgər yaradılmış komissiyada, hansı ki səlahiyyətdə edilmiş nazirlər qabiliyyətinə, əgər onlar o tərzi təsminlə, o silah sultatının respublika saxlanılmasına, hərbi silahın çıxarılmasına məşğul deyilsə siz deyən kimi, bu barədə siz ki, məsələn, müraciət edəmsinizmə? Yəni, demək istəyirsiniz ki, nə üçün məsələ qaldırmamız ki, nazirlər qabiliyyətdə edilmiş, məhvul olanda niyə olur? Bir yoxsa məşğul olmur da, onun üçün mən... Bu tarihə bir məsələ qaldırdınız mı? Bir adam qarşısında, vəsələ işat qarşısında, dövlət başçısı qarşısında... Dövlət dövlət başçısı düşən üçün bizi təminat qaldırırız. Bizim heç mənəcəz yox, dəhələ cavabın olub. Səbəb o ki, vəhəm üçün özü müdafiə lazım, bir imkan edilə. Daha yoxsa, vəsələ heç kim qarşıda qoydular, heç kim təşkil edilir. Sadəcə onlar formasyona görə mən də yararlanmışım. Mən seçən dəfə sizə bir konfer keçirim, xatəbəri qızınızı bir də yazıda salım ki, Moskvadan çox deyilmişim gəlmişim. Dövlət baş təmiz özünü demişdi. Mən də yazıdan çıxarıb çıxmışım. Ona əlavə təyarə də demişdi ki, büyücü paranızdan yoxlar. Bizdə hər bir oxum, o sadəcə Moskvada gəlir deyəndə hamısını tutamışdı. Ona görə də Heç nəyə məhv olmaq istəmir. 91-ci il oxuyalım ayrıca. Bir dəfələ də cümlə qarşısında dayanır. Heç bu ülkədən çıxarılmalı gətirilə daha sürü ilə maşınları saxlamış iki dövlət ehliyyat istəyir. Heç kim barmaq barmaqla olmaq istəmir. Mənə xəbəklər sizə məni cəhətlər oldu ki, bir var ki, kənar Respublikanın vətəndaşı və mədəli mənə haqa indi haqa tribunalına, nəsə əsr bunu üçün səfadır, tam həmən orada əsəbləşmərəm. Çünki oturam təhsil başladım, amma bu prosesləri içində olan adamına. Bu, məni bu bürokrat tərbə keçəndə istər istəmək. Şimdi siz təndəmin edəm, 9 ildir mənə bilənlə bilənəm. Amma bunu məkikmə deyil, yoxdur. Bəzən məqamda məcburam, ətrafını izahat edəm. Hakir, ona deyil, mən vaka, Yəni, konkret cavabın, konseptual cavabını olduğunu dərk edirəm, son anda ıqtasıma görmək, diyət edəcəm mələk. Amma əndi mən konkret misal gətirəm ki, deyir ki, bu səlahiyyət sənələdi, bax, mənə baxmayaraq ki, həmin sənə sədri ki, yazıb, mən iqtaham edirəm, sənəyət işini qoyulubdur ki, sən qəşa sahibdir onu, davul olunmadan davulub getmişdir. Mən bunu izahat verməliyəm ki, hələn o şeyi ki, prezident fərmanına görə görməli baş nazirin birinci namini, mən gələnə qədər dağıdılıb Qarabağ qoruyandı, sən qəsal ayrıqlarındı, Kürdəmir ayrıqlarındı, Hacıqalıq ayrıqlarındı. Bax, bunlar bizim gözümüzün qabağında faqlar. Mən bir hərazi qoymuşdur, dağıdır. Onun müəyyən hissəsini qarşısına almadır, biz heç də bilir, heç də qalır. Yəni, seçkilinizə nə isə ki, biz ayrılmışıq, ölkə dağılıq və qoyub getməyə fikri yoxdur. Aynıdır, yəni bu hallar sizə bağlar edir ki, təşkil tədbir etmək. Sözmür, hal ödür. Yəni, ki, emin edirək ki, biz ərinizi bura qurmuyum, danışıq aparaq, qarabaraq, buna həm. Bildirim sürətli ilə dağılırdılar, heyb, aynıdır. Nəyi ki, bacarırdılar, çıxartmaq çıxarırdılar, çıxartmaqı bacarmayanı bilən olur. Onun qarşısında nə iləsə alınmalıyıb, orada da ki, ölkə dağılmışdı, köhnə qanunlar işləmirdi, təzəsi müstəqil dövlət kimlərə yaranmamışdı. Mən də ki, Moskvanın oxu, ordunun oxu ki, insanlarda vardı. Heç kimi ki, görmürsünüz də? Mənim bax o sualıma, mənə biləm, siz cavab vermədiniz. Yəni ki, siz konkret olaraq kimə bu barədə müraciət eləmişdiniz? Prezident yardımcısı mənim. Başqa elə bir şəxs varmı ki, müraciət edəmsiniz? Ondan başqa. Ondan
Bunun başka bir şey var mı? Yakup Mehmetoğlu müracaat edilmişti. Cevabı da dediğiniz gibi belli olurdu ki, yani özü bir seher yola verir. Bir seher yolu, özü de çalışır mesela, benim yanımda bir çağda oturmayı bir nefer göndermişti ki, hele şimdi duşlardan terdi terdi alınca, bu paradan da sıra uzak gelmedi. O çağda oturdu, burada bir yer katladı, özü. Çünkü 87 milyon rubulda buna bu çöşürmek lazım, mantıklı teşkilat yaratıldı, ülkede onda bunu alardı. Sonra prezidentin özü kalktı da, Harcumdan prezidenti gönderdi. Ondan o kişi bir Rus ordusundan bütün silah ruhsatı da aldı. O kişiden bir şey gelmedi. Oradan da mesele şu dağıtlandı, bir ev patlatırdı. Kanalarda çağırdı, bir dakika geldi. Öyle hem gazet, bir halde ikisi o vakti prezidentin salahiyetlerini üzereydi yani. Yağub Mehmetov bu arada müracaat edilmiş. Çünkü yani adiyyatlı, salahiyyatlı şahsiyet kararın icrasından meşgul olmuyor. Hamısı da əraza qoyub satılır, dağılır, məhv olunur. Belə olan halda, niyə siz deməliniz ki, həmin səlahiyyətləri sizə verilməsini rəsmiləşdirsin? Mənə o vaxt səlahiyyət maraqlandırdı, ola bilsin ki, hüquqi cəhətdə heç mənə ağlıma da gəlir. Ki, mənə hüquqi cəhətdən, rəsmi cəhətdən versin və ya verməyin. Mən sadəcə olaraq əvvəldə kimi, nə bacarlıq, nə bacarlıq, yəni mən orada hüquqi tərəfi sənədləşdirdim. Yəni, mən oturup, normatik parkları istavuna koyup, baktım, mənim nə düşür, nə düşür, mən nəyi biliyim, nəyi gözləyim. Sadəcə olaraq, mən yaranmış ekstremal vəziyyətdə, çıxış yolunu gözüm o dövrdə tapırdım və əlim təsəvvür edirəm ki, bu mənim şəxsi mənafiyyəm yoxdur. Bir də bu mənafiyyəm yoxdur. Mən deyirəm ki, yəni, siz bunu görə-görə belə bilə, bu vəziyyəti siz deyən kimi. Ondan da bir müddət qabaq, Sərəncan qərar verilib və iclasa tapşırılıbdır, nazirlər qalırdı. Özünüz də dediyiniz kimi, bu çox həyatı vacib olan bir məsələdir. Dağılırdı, məhbulu dağıtıb, biz bu qərarmaq. Müharibə gedir, hava fikridir, sizə lazımdır. Bu, bu da yəni mühüm əhəmiyyətdir. Özünüz deyirsiniz ki, hətta o Şuşanın işğal vaxtı, Laçının işğal vaxtı, digər vaxtlarda siz daha çox vacib əhəmiyyətli olan bu təhsilat məsələsindən məşğul olursunuz. Yəni, bunlar qalsın Azərbaycanda, birləşdirilsin bunlar. Bu, belə bir mühüm əhəmiyyətli işin icrasından məşğulluğu öz üzərində götürdüyünüz halda, bir də bunu bir qərar verməyə rəsmiləşdirməz ki, burada hani, qərar qəbul edirsiniz, sərəncam verirsiniz, icrasından məşğulluğu, bunu amir heç bir səlahiyyəti olmağa edirsiniz. Valla, o, yenə deyəndə, səlahiyyətli dövrdə mənim düşünməşimdən maraq olun, nə də olmaq, heç düşünməmişəm, onu elə bir müraciət edir, mənə əlavə səlahiyyətlər verin, mən Və sonunda deyəcəyim siz, bax, o Taşkentdə, Moskvada dəfələrlə, o kvotdan artıq deyirsiniz, o silah ruhsatdan alınması və digər qərarların, aktların imzalanması. Siz həmin sənədlərə imza atmağa səlahiyyətli deyirsiniz? Orada nəyə imza atmışamsa, müdafiə naziri üçün qərarlıyam, müdafiə naziri rəhmi qazıdır. Və onun səlahiyyətini çatıb onlar üçün. Yox, bilirəm, siz, müdafiə naziri üçün öd adından, yəni o qərarların, qəbul olunması. O yansı deyirsiniz ki, siz dəfələrlə o ayrı-ayrı o silah fırsatdan bir də saxlanılmasından bağlı. O adın artıq silah fırsat saxlanmışdır, tank dediniz, BMP dediniz, nələr dediniz də? Yox, Ərfan əbi, gəlin konkret danışmaq. Dəfələrlə bu ümumi söz, indi mən də yavaş-yavaş təşkiliyəm ki, burada konkret danışmaq. Konkret, hansı sənədə hiç göstərmiş mənə bunu mən Zatmışam, bu mənim səlahiyyətim daxilində. Aydın Bey, onda konkret olaraq qaydaq birinci Taşkent protokoluna. Bəli. Ora hansı səlahiyyət sahibi kimi zatmışdır? Müdafiə Nazirliyi. Sizə bu səlahiyyət verilmişdir? Bəli, mən orada dedim, yazmışam, protokol, qabul, o səlahiyyət mənə verilmiş verilməndən müdafiə Nazirliyi ona izah çıxdı. Yox. Mən də bilmədim ki, müdafiə Nazirliyi, buna səlahiyyət var ya yox. Bunu bilmədən? Mən ki, bilmədən, çünki mən Heç o Paşşən Əsəngənin iclasına getmək istəmirdim. Deyirsən, Abbas Abbas. Mənim dəfələrlə dəvətlərdən o ekstremal vəziyyətdə mən qarşıqlarına oturdum, dəsətlanım, mənə oxuyanlara vaxt olmadı ki, mən bura gedirəm, mənim protokola, mənim bizə atmağa, biz qabanlı yazdım, müdafiə nazirini, Azərbaycan Respublikasının müdafiə nazirini rəhmi qazdım. Aydın. Sonra onu mən daha... Bu görüşdə, Konkret getirsin, mən o görüşüm üstündə dayandım. Hansı dövlətin nümayəndələri iştirak edirdi?
Həmin dövlətlərin hansı nümayəndələr orada iştirak edildi? Orada iştirak edildi. İclas gedildi belələr. İşte onun ön... Rumanlandı mı məndə? Yəni, mən nümayəndələr deməsin. Nümayəndələrin müxtəlif var. Nazirlərlə də gələn vardı, baş nazir və nazirləri ilə gələn də vardı. Dövlət başqaları. Bəli, dövlət başqaları. Bu baxım üçün ne, kimi gətirib? Bizim onda ne dövlətimizin başçısı vardı. Yavuz Məmmədov yok idi. Ne? Yavuz Məmmədov. Ne danıştırdı bu yavaşçıda bir günü kırırdılar. Yok başka şey, ben de kırırdı başka şey. Yani ancak dövlətin... Söhbət orada dedi ki, ne ayak belli mi burada vardı? Ne de ki, Yavuz Məmmədov resmen dedim ki, sen de bir nefer o Aziz Beyoğlu göndermişler oraya. Dövlət Təhsizat Komitəsinin sədri həm də baş nazirin birinci mağdur. Bu gedir də hökumət başçısı. Və biz də hər il o bilirsiniz ki, MDB-nin üzvü deyildi. Biz ancaq müşahidəçi müşahidəlik müşahidəsindədir, müşahidəçi spəsindədir. Konkret isə həmin məsələ əsasən orada, məndən ödə prinsipal olanlar görə... Başa düşün, yəni siz səlahiyyətinin olunmasına əhəmiyyət vermədən, siz bu Aqda bu protokola müdafiə naziki imzalar. Mən ora dəvət olunmuşam. Və bizim rektor gəlin burada belə araya salır. Bu məqamları demək lazımdır. Mən ifadəmdə də demişəm ki, həmin bir respublikada həddindən artıq gəlsin vəziyyət olmasına baxmayaraq, Abbas Abbasov, yəni bizim respublikanın hökumət nümayəndəsi oraya getmişdi, kəndiyə üç dəfə zəng edir. Üç mən sən gəlməzdim, gəlməzdim, təbii-təbii aqdı imzalamayacaq, hüquq qubiyyə verməyəcək. Mən daha bu olur ki, hansıqlarına aramadım, bir bu, qabaq bununla deyim, mən orada gedim, mən o şeyim, hətlə mən dəyirdim ki, sən olar, orada bizim hökumət başçı ismində aydın, əzizdə yoxdur, familiyası əzizdə yoxdur, o o şeyim, bizim mümkündür, gəlsəm müdafiə nazirini çıxıyorum, onu da ki, O, özü sizlə bərabər digər dövlət tərəfindən ki, imzalar atılmışdır. O dövlətlərdə hansı şəxslər imza atılır? Mənlə ümumiyyətlə, qaraq yoxdur. Oranın prezidenti yoxdur orada? Vahidir. İmza atmadı? Yox. Ancaq desin, müdafiə nazirləri imza atılır orada? O, təhsil təhsil protokolu vardır. Ondan sonra hansı sənədsə var? Bizim Azərbaycanda olan keçmiş Sovet ordusu hərbi hissələri ki vardı, onları bəli verilməsən, bəli, bütün respublikada bəli, bizə ki, bu kifraq 94-cü ilin o qaldı. Kimə nə veriləcək? İmum mülkiyyətlə. Buna gedəcək. Hələ şimdi nə veriləcək orada yoxdur. Mənə imətlə dərdə olsun. Ancaq deməli, biz razı olacaq, razılaşma protokolu ki, Azərbaycan ərazisində keçmiş Sovet ordusunun daim istifat edilmiş hərbi hissələri bu protokol əsasən və qraf əsasən o oktaya yalnız ayın 1992-ci ildən başlayaraq hissə-hissə çıxarılır. Çalması. Bəli, və bu proses davam edib 94-cü ilin avqustu bilmədik. Yəni, boşu hissələrin çalmasına gedir. Bəli, bəli. Amma kimə də verilir, yox. Qəlbi əhlə də o məsələ yuhayır. Bəs bunda siz Kimler arasında? Deməli, Rusiya
müdafiə naziri ilə Azərbaycan Respublikası Abbas Abbasov baş nazir naziri kimi işlədir və əmrən yerdə müdafiə naziri kimi. Bu razılaşma protokolu var. Bu protokol əsasən də sonradan o may ayından başlayaraq o bu keçmiş SSR-nin deməli Azərbaycanda yerləşən hərbi hissələrin o rəhmən belə də səslənməsə Azərbaycanın paylaşan sahaların bu aparlar nə qarmalı idi və qalansı nə olmalı idi. Bu rəhmən tamam deyil ki, orada söhbə kimin paylaşacaq danışılmadı. Yalnız söhbə deyil ki, bu ayarlarda o qoşun hissələrdiyi, hərbi hissələrin çıxarılması bundan gedir. Bundan ki, onun qalbı nədir, o işlək hissəti, yəni varmış ki, o birinci protokol hissəkdir da. Bu müddətdən bu məqamda nələrin saxlanılması, nələrin cədvəsi o böyük. Amma mən sizdən soruşmam ki, orada aparamakı ölkünə görürsünüz, yox. Həmin məqamda da mən bizdə ancaq kvot müəyyənləşdirilir, o əvvəldə çıxdığımız kvotdan. Yəni orada birinci bir ki, hərbi hissələrin çıxarılması bıraqdır. İki müddətlə hissə hissə bıraqdan çıxarılacaq. O hərbi əmlakın bölünməsindən söhbət var mı, yoxsa yox? Əsasən orada söhbə prinsipal getdi, o 220 tam, 220 beynəlməsindən. Ama kvota mənim olmalıdır, kvota mənim olmalıdır. Bir var məsələm üçün deyil, üç tam. Bəndən o kvota mənim olmalıdır. Üç tamın Rusiyanın hərbi zərarı çıxdı, heç də verdi. Tam məsələ, o iki çıxarsın. Bir də var, burada SSR-in varisinin Rusiya ilə Azərbaycan da SSR sıvaqlarında pay var. Mənim sizdən, mən də bilə bilərəm, hakimin bilmənin dayandırılmasına ehtiyac yox olur. Daim etdirək, qarşıda ona sizdən qarşıda olur. Mümkün olsa, tələb edək olar, müdafiə lazımdır. Siz neçə protokol çəkdiniz? Doğru, indi o qonunu paket seçməliyik. İndi yanında böyük, çox mən... Hörmət, çox imzalarımız oldu ya, bir imzalarımız oldu. Bəli, iki imzalarımız oldu. Çox gəlmiş. Gəlmiş. Şeyimizi atmışam, indi olan mənim dəqiq yazımda deyir ki, bu şeyin bir şey yok. Çin çağırlar. Ben o mesafeti uygun oldu. Senetler gelir, senetler arzadır. O böyle anlatar. Ben de erken. Yani ben de dedim. O iki tarafı bir tarafı olmalıydı, yoksa çok tarafı yok iki tarafı. Rusya Azerbaycan. Orada Rusya her bir Resulbay'dan ağaca konulmalıydı. Orada ancak ben esasen bağlanan mükabiler şey, o ciddi anlaştırmak hərbi hissələrin çıxarılması söhbəti təhsil-təhsilin başlaması Azərbaycanda. Yəni, mən bunu başladım, nə o müqavilə əlahəzdə Gürcistanla bağlanmalı, nə Ermənistanla bağlanmalı, nə Özbəkistanla bağlanmalı. Yəni, onlar nə kimi iştirak edirdi orada? Onlar diyor, bizim o plenar iclas edirlər əlahəzdə. Orada mən Qrasovla mən iştirak edirdim. Bir ümumi iclas bu müdafiə nazirlərinin iştirak edirdim. Getdim, bu otomu. Yerdə qanunlarda yox, sadəcə o protokolun, hərbi təhsil protokolunun ki, başlanması prosesinin onun üçün mən əvvəldə getmişdim, aprel ayında bu məsələlə reallaşmışdım. Onun əsasında işlənən protokol hüquqi sənəd kimi idi. Adəm, gəlcəmada siz gördünüz ki, Rusiya sizin Azərbaycanla başqa, başqa keçmiş respublikalardan bağlıydı. Yoxsa yanında müzakirə etdiyi bu qalabə, protokol yalnız iki ölkə arasında bağlandı. Yəni, evet. Müddətdə mənimlə, mən çoxunun imza atdığı, sən özümüzün respublikasında sərdin. Aynen, deyirəm ki, deyirəm ki, onun başqa səfərdə onları imzalasın, başqa ölkələr arasında. Mənim yanında yox idi, mən çıxmışam. Aynen, bu kim oldu, mən onu bilmirəm. Aynen, bu istəyirəm. Şimdi bizə boşa düşür, yəni həmin görüşdə müddətlə, çıxması ilə bağlı protokol imza atdınız, ya eyni zamanda hansı çıxan hərbi hissələrin əmlakın tarixi ilə bağlı müdahalə bağlısınız. Hərbi hissələr çıxırsa, siz deyək ki, o vaxtdan 94-cü ilin avqusta kimi bizdə, o müddətə ki, bunlar çıxacaqsa və bunlar hansı şərəfdir, bunlar necə çıxmalıdır heç burada? Onun tek sənəfdə var, o sənəf tamamı izi mən yazılırdım. Aydın, amma o da vardır ki, onlar Azərbaycan konkret hansı hissələr, hansı silah növləri şübhəsiz. Onlar da imza atılmışlar. Bəli, siz istəyirəm bir dəqiqə. Onu deyirsiniz, biz niyə müdafiə nazirindən axtaraşırıq? Nə üçün müdafiə nazirində olmalı bu? O protokol bir hissədə biri hissəsi müdafiə nazirində, bir hissədə prezident var. Prezident var, ne yoxsa nazirlər görürsünüzdə? Mən bu vaxt təhsil edirəm, prezident var. Onu axtarır. Çünki onda ki, maraqlanırlar, nədir, nədir? Onu sonra harada fəaliyyət göndərdilər, onu mən bilmirəm. Buyurun. Mühəm bölümdür.
Belə olan halda, siz göstərdiniz ki, mənim bu səlahiyyətin olmasına əhəmiyyət vermədim. Bəs hansı səlahiyyətdən siz o hərbi hissələrin çıxma müddətini belə müəyyənləşdirib qərara gəldiniz və hansı silah sursatın, hansı əmlakının nə qədər respublikada qalması haqqında qərara gəldiniz? Ya bu, orada qərara gəlinmir. Biz ki, mən ki, dedim ki, 20-sində mən Maqqa'nın 20-sində Maqqa'ya getdim. Ondan sonra komissiya gəldi. O komissiya, 29 nəfəri, aprelin 29-unda orada ilkin iş başladı. Həmin hərbi deməli, orada iştirak edildi Şəki şəhərində. Papov İtala Gülüç, onun müavini, yəni bu qərarca hərbi, mənim müavinlərimdən Şahin Müzahir, Rəhmətli Vahid Müzahir, Nurəddin Sadıqov, ondan sonra Nazirlər Kabinetindən, Abbas Abbasov, Vahid Əhmədov, burada biz ümumi hələ ki, işçi sözlərək, qıza, çaldım olub, mən qarşılığımdan olub dedim. Burada yaranlıqlar başladı, o işin prinsipal hissələri hazırlamağa. Ondan sonra da 29-30-da iş lahiyyət tipində, əsr fəzləci, birinci bu layihatda hazır oldu. Amma orada bir çox məqamlar var. Məsəl üçün, izləyici filan sahə, filan hər bir işin tamamilə çıxarılmalıdır, işə verilməlidir. Nəyəsə çıxarılmalı, bundan müəyyən hissə verilməlidir. Və yaxud filan işlə strateji sayılır. O, bilavasitə mərkəzin tabiçiliyindədir. 104 diviziyası, desant diviziyası. Və müxtəlif mənim, hamısı mənim yazımdadır. Və ona görə də mən Təzərdə qərara gəldi ki, Şəkildəki bu izlasdan sonra işçi qrupası bizim nazirlikdən keçsin, Moskvada qurulsunlar və bu işi 14-15-i maya qədər hazırlasınlar ki, biz bunu rəsləşdirək ki, təhsil-təhsilini başlasınlar. Və həmin o razılışma əsasında tərtib olmuş müqavirə imzalıdır. Bəs o, dediniz kimi, o Qovazarın müəyyənləşdirilməsi də var, Qırmızanın silahsını zaten. Onu hansı meyyarlar ilə müəyyənləşdirilmişsiniz? O meyyar nə məndən soruşulmamışdı, nə digər İttifaq Respublika var. Əsasən də o orada meyyar. O çünki o dövrdə ki, Qafqazda, Sizə Qafqazda müharibə keçirdi. Bu müharibəyə əsasən, ikincə hansı prinsiplər. Mən onun üstündə daha iddiaşdım ki, Rəşkətdə çox böyük bayzat var. 186 min kvadrat kilometr Azərbaycanındır. 28 min kvadrat kilometr Ermənistanın nədən yanıb? Ona da 220, ona da 220. Həmin məqamda mən heç bir tərzindəyəm. Ya deməli, mən o imza atmaqdan imtina eləməliyim ki, təhsil təhsil başlamıram, qabullanmayam. Və yaxud da onda da aydın oldu ki, burada Dövlətimizin mövqeyi çox zəyirdir. Yəni, bizim öz sözümüzü deyil, müdafiləməyə orada gücümüz yoxdur. Və ona görə də, mənə də açıqsa, o dövrəsi çəkdi, qırana ki, sən bunu yol çəkməsən, bu uzun illər qıranacaq. Yəni, bunun tərtib-təhsil prosesi mümkündür, yəni, dərsin sənətdir. Və mən də çox daxil başa düşürüm ki, bəli, doğrudan da bu kvota azdır, amma kvot yenilir yox. Heç ilə tutsam da maradalarlar. Və ona görə də mən ona qol çəkdim. Amma mənim qolunu Respublika parlamenti tərəfində bu sənə çıxıb da o radikasiya olunmamış da onunla olmaq dedi. Amma ondan çox qısa müddət sonra, təxminən bir ay sonra Rəhmətli Elçi bəy getdi heç ilə həmin qol deyən razılaşdı. Ondan sonra məsələ problem kimi gitti. Yəni, Rəhmətli Elçi bəy desin ki, o kvota sayə razılaşmalar ki, biz buna razıyıq. Ona qədər biz bir dənə 23-cü diviziyanı, keçən dəfə izahatçı da dedim, qabul edəmişik. Gedə qalan hər hissələri qabul edəmişik. Hansı vaxt deyirsiniz? İyun ayındakı bəy, deməli Rəhmətli işin fəaliyyətə başlayandan təxminən 15-20 gün sonra verilmişik. O adi silahların saxlanması və s. Və orada da kvotli qovşudur. Yəni, həmin dövrdə hələ biz əsas
hissələri, hər bir hissələri əmlakını alıb çıxarılması prosesinə başladı. İl ay 92-ci iyul ayında rəhmətli gedirdi. 92-ci iyul ayı və iyul üçün altıncı 7-də iyulda fəaliyyətə başlayıb bizdən ki 17-sində iyulda gedirdi. 7-ci ay. Aynen. Onu da deyin görək, bir halda ki sizin tərəfinizdən həmin o görüşlərdə o müqavirələr biz aramışdır ki, hərbi hissələr nə vaxt və hansı şəraitlər istifadan çıxmalıdır. Belə olan halda, niyə bəs siz müqavirə əsasında nəzərdə tutmuş həmin hərbi hissələrin çıxarılması üçün göstərdiyiniz kimi ayrı-ayrı şəxslərə əlavə pullar verirsiniz? Xeyr, bizim əhvəl olan şey, ki, mən keçən dəfə çox ətraflı izah edəm ki, nələrə əlavə pullar. Əvvəla, aprel ayında ki, mən izah edədim, hazırlaşır, donanma Azərbaycandan çıxmağa, onda nə müqavilə vardı, nə müqaviləni bağlamaq, yəni layihəni hazırlamaq haqqında bir söhbət yoxdur. Amma gecəliklə gəlirdi, qatara düzülür çıxdı, mən onun qarşısını almağa, yəni şofe yolunda yaxşıqları, cavanları yox, onun qalanı dənizdə heç çox xəbərimiz oldu. Və bu informasiyonu alandan sonra onun qarşısında hökmən onun qarşısına baxdığında təbii görmədim. Və gördüm. Həm qədər, təbii ki, mən bu müqavilədən əvvəlkin demədim mən. Qulaq asın, müqavilədən sonra işinə deyil. Müqavilədə göstərilmişdi və prezident də təsdiq edir və mən də razılaşmışam ki, 220 tam olmalı. Eləmi? 220 belli olmalı Azərbaycanda. İndi bu da deyir ki, sən 220 tankınızdan, 220 tankınızdan özdəşik belədir ki, onda məcbur, yəni Rusiya öz müftəriyinə götürmür ki, 220 tankla, 220 BMW-nə öz məndəni təmin edəcək. Sən müstəqil dövlət kimi 220 tank, 220 BMW, 100 döyüşdə yararsa 50 vetalov sahibdir. Həmin məqamda oldu ki, sənə bunu hökmən olunsaydı verəcək o səhvət yox. Və vəfət bu 220-yi də verirsə, ondan ardından söhbət gedir. 279 ədəd BMW-dən artıq alır. Həmin məqam qulavləyə və prezidentin həmin dövrə artıq bu gedirdi, avqusta qədər edəcək mi bu proses? Artıq qulavləyə gələcək, ya komissiyanı biz çağırmalıydıq beynəlxalq komissiyada beynəlxalq. Yəni, təkcə o hesab müqavirəsi, beynəlxalq müqavirə olduğu üçün onu çağırmalı idi. Yə, o beynəlxalq nəqin ki, həmisənin gözün qarşısında say qoyulmalı idi 220 qura, yerdə qalanlar doğranıb bir qalı oldu. Və ya, Rusiya üçün belə kvota yoxdur deyə, ola çıxarıb aparılmalı idi, bu sənə razı, ya o ne yedək gözümdür? Mən onu, ondan sonra bir çox hallarda ki, bunlar üçün verilmişdə ağırlıqlı idi. O şeylər bizim respublikada olandır ki, kimlərdən gəlir. Məsələn, il 76 və 1934. Ama bu verilmir ki, mənim respublikamda bunu saxla. Və ən məqamda Cənab Əli elə idi ki, bəli, indi o gündən, o dövrdən təxminən 10 ildən çox çıxır. Ama o dövrdə o xırda məqamları ağlıma da gətirdim, mən ki, çünki bunların əlində var. Siz onları eləşmişsiniz, mən də burada bulardım, mən əlimdəsiniz, siz yaradın, mən əlindən, hər də fiziki gücür də var Allah, amma siz gəlmək üçün mən bunu yaratmadım, bizi lazımdır. Və həmiş ilə də real, yəni, dəmədanın dağılır, tankın, BMW-nin bu hərişinə çıxada dövdük. Kəsilir, sıradan çıxar. Onda bundan sonra bizim nəyimizə lazım? Bu başa düşürdüm ki, nəyə görə mən bunu eləmişəm, bax, bunları müharibənin real çəkdiyi dövrdə müdafiə nazirinin heç nəyə olmayıb və buna görə də mən bunları döyüşə yararlı vəziyyətdə almaqdan ötürə bəzən artıq izahı ola bilsin ki, mənə ki, o mən özəmə kimi belədən təsir edəmişim. Və düz izahı edəmişim, düz izahı edəmişim. Belə bir sual edəm sizə. Siz göstərdiniz ki, o vaxtı, yəni ötən məhkəmin izahında, bəlkə ki, bunların hala sərf olunması ilə bağlı. Deyə bilərsiniz mi, siz nə var və kimə deyirdiniz pulları, kimlərin iştirak edə bilirsiniz? Mən keçən dəfə kimə deyirdiniz pulları ətrafında
bundan əlavə mən yoxum. Əgər sizin o xatirinizdə çıxıbsa, sizin o ifadəniz mənim xatirimdədir. Siz orada göstərdiniz ifadədə belədir ki, mən onun üçün yəni ifadəni başa qoymadım ki, ya müdafiəsini kimsə deyər ki, ya özünüz ki, əvvəl sualı mən yönəlcəyə vermişim. O ifadənizdə sizin kiminsə yanında, kiməsə pul verməyinizi göstərdiniz. Onun üçün mən sizə sual belə qoydum. Olumlu belə halıdır. Nə günlərlə üçrə ödünü danışmışam da, ondan artıq... İndi konkret soruşam. O xərclədiyiniz pulları siz dediniz kimi xərcləmişsiniz sizə. Kimlərin yanında xərcləmişsiniz ki, kimlərin yanında vermişsiniz. Əlfan Əli, o ki, hörmət adını qoyar, işvət adını qoyar, o şey ki, mən deyim, o halda üçüncü nəfər burada iştirak edeyim. Mən soruşuram da sizə. Mən də sənə soruşuram da, sən də yəqin ki, ad alıb verməmişsin. Mən heç alıb verməmişim. Allah yaxşı. Sizdən qalıb. Mən orada getmişim, bu malı götürməyə. Mən dedim ki, yəni, konkret Allah'a dedik dediniz ki, bir halda yanındadır ki, dedik ki, Şirvan'ın yanına gider. Bəli, yanına geldi. Kesin kapıya gidecek. Dedi ki, ben hesap size dedim. Çıkın, aparım dedim ben. Bir de öyle başa çıkıyor ki, okullar devlendi kendine yok. Mesela, o okul çağlandı dedi. Bəli, ben o dediğim o hürmet babasının olan kulları devlendi. Mən bir tək o episodu demirəm, ondan başqa dəfələrlə müxtəlif episodlar saydıq, kimlərlə görüşürüz, 1000 binlər, 200 bin binlər. Hamısı təhvədə görmüşsünüz? Yəni, o kulları hamısı təhvədə görmüşsünüz? Bəs, salın. Bir halda, bir halda ki, mən getmişdim, Baranik olur yanına, o səhət qoşunlarında, onlar da çox rəngiyyəli çıxarılırdı. O da Baranik orada, Kıqı Bənizli, o da Kıqı Bənizli tərkili, Rusiyanın mərkəsinin adını istədir. Orada Abbas Abbasovla gelmişdi, o bir dənə broşka məsələsi var, mənə gələn, o nalıya gələn humayətlər yazdım. Broşkanın bəyəndən o xanımını vermişim, Abbas da orada idi. Ki, o da bizim işimiz burada o T-80'lər vardı. O həm paranın oldu ki, Abbas Abbasovlar vardı. Bəli, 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 T-80'lər vardı, bekleyirlər. Onlar çox güclü maşınlar. Onlardan bir nesil ama ben o ki Arada istiqamətində ki, səfər qoşunları dayanmışdı, o da bizim işimizdə çox anlılırdı. Həm də hadruqdaşı hissələrə bizdə o ölümənlərlə əlaqəsi vardır, səsadır. Onların çıxarılmasını sürətləndirməsi. Belə təhdil alır, amma əsasən mən müdafiəni aldım ki, çəkmişim, o işləri mənə dönüyorum. Aydınlıq. Eyni zamanda göstərdiniz siz, siz o Ağdərə əməliyyat üçün, adım belə burada siz belə dediniz. Ümumilikdə 500 min dollar xərcləmişsiniz. Göstərdiniz ki, bunu 300 min dollarını verirsiniz Şirvanda, 2 dəqiqə, 100 min, 200 min. 100 min dollarını vermişsiniz onun xırda komandirlərinə. 100 min dollarını da Şirvanda Moskvadakı rəhbəri biz belə bir ifadə edir. Kimin əzində siz, kimə vermişsən bunu? Patkoz. Bəli? Patkoz. O kimdir? Patkoz. Polzin. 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 Nəşi yox? Polzin. Aman bu kim dedir? Hə, dedir. Şərbatın bir başı tabi oldu var. Aynen. Buna bir başı. Ümumiyyətlə, sonunda bu episodla bağlı bir taraf. Sonra siz göstərdiniz ki, ifadənizdə də var, ayrı-ayrı şəxslərdən, hətta o anonim şəxslərdən, hansı ki adlarına gizli saxlanılması istəyirlər, onlarla aqlar əsasında silah-sursat alınırdı. Olu belə alırlar. Bəli, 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 var, nə olsun dedi, işdə də var. Bu aqlar kim tərəfindən tərdib olunurdu? Yəni o komissiya izləyək ki, almışıq 91-ci ildə. Dedik, o 5 nəfərdə mübarət tərkib. Onlar tərəfindən həmin haqqa tərkib edir. Yəni orada silah satan adamın, şəxsin adı gizli saxlanılır. Naməli şəxsdən buna qədər silah tərkib. Sürsə bağlı. Belə olan halda, niyə o sizin tərəfinizdən göstərdiniz kimi ki, o təyyarələrin alınmasıdır, bir cəsdə asıl satıcı kanalınmasıdır. Hə,
həmin bu ağlı satınla bağlı bu aktar tərtib olunmuyor. Cənab əli, ona görə ki, mən həmin dövrdə o şeyləri ki, alırdım, yüksək səviyyəli adamlarım iştirakı ilə, mən onu konkret aktlaşdırıb qoya bilmədim. Nəyə görə qoya bilmədim? Həmin dəqiq informasiya çatakı yuxarı. Əgər bircə də informasiya göstərəcək, mən filan həmin bu şeyə, adı yox, kimdən yox, amma aydın göstərəcək ki, 76-cı yüz oldu, gedən uşaqdan alıq olmaz. 76-cı mən alıb gətirirəm. Özgən bu yüksək səviyyədə həll olur. Və ona görə də o informasiyanı geri olaraq çatmaq üçün ki, çox nədər, kompetisiyal gedir, mən onu bilərim. Çünki qarşımda böyük nədər perspektivlər vardır ki, çox şeylər nədər tutmuşdur Azərbaycanı gətirmək. Və bunun qarşısını alınmamaq üçün ki, onlardır. Əmin olmalıdır, bu təmiz, gizli məqamdır. Mən ona görə bu şeylərə həmin məqamda inəmirəm. Aynen. Bəyən, o əvvəlki işin səhvəsi çoxlu sayda aqlar var da naməli çəkdən alınmış. Orada da heç, demirəmin, samaliyyə bu qədər, təyyarə qədər əhəmiyyətlidir. Amma digər ağır texnika da var, silah da var, fırsat da var, hamısı alınmış. Və elə də sadəcə aqlar tərtib olunur. Belə olan halda ilə həmin sualı deyəmsə ki, tək o təyyarələri mən nəzərə tuturam, təyyarədən bu kisib göstərdiniz çoxlu sayda deməyinizə qədər, o silah fırsat texnika alınmış. Və hər biri haqqında naməli şəxsən alınması başı aqtərkili bu hadisə edilir. Xaric edin, konkretləşdirək. Üç haqda mənə iqtiham edir. Və mən iqtihamdan kənara çıxan, yəni nə çıxan, ifadələr əsasında. Yedə qalanlar hamısı sənədləşdirilir. Üç haqda, 25 milyon rublu, 500 min dolu. Bu halda ki, mən bir anlarda onun 500 min və 5 milyon rublunu mən evlərə vermişim, sadəcə olaraq, həmin görürsə, onun sənədləşdirilməsi olar, mən orada da qorxuruz. Amma mən də bu evlər də məlum, onu sabah da sənətləşdirirəm, üç gün də sənətləşdirirəm, sadə olaraq, bəli, mən orada müəyyən müddət bıraxıyım, çünki baxdığım imkanın həddən artmaqda onun məşğul olmur. Bu, ama geri qalan hallarda, qalın konkret 20 milyon bu, 500 milyon dolar mən ödədim. Mən onun adını çəkə bilməzdim, heç yerdə. Aydın, mən sizi qeydə qalan şeylərdir. Deyim, deyim də sizə. Qayda o rəsmi bu devrin sizə verdiyi 980 minlə bağlı. Onu hara xərcləməyinizi göstərəcək, ardıcıl olaraq. Hara nə qədər ki? Onlar bu arada ax tərtib olunur. Hansı ax tərtib? Mən deyirəm ki, Fakom o 100 min verdim, yəni bu... Fakom o deməzdim, ya, naməli şəxsən. Nə, nə verdim? Dürüstü, əlavə 50 dənə anlar. Şəxsən verə bilməzdim onu. Sən də danışırsan, o günlərin hamısı da qədər dayanar. O mümkündür. Nə mümkündür, deyil? O, mən ki, verdim 100 min dolları, 23-cü divizyonu aldım, elə deyil mi? Mən onu hüquqi cəhətdən o sənədə qoya bilmədim. Sizə sənədə qoyması demir. Əgər siz həmin o danışırla, əgər siz o pulu vermənin, dediniz sadə silah, susat, tığından artıq alınmışsa, Tutak ki, 50 bin tant artı almış. Bir dəfə, 50 tant artı almışsın, misal üçün. 500 avtomat almışsın, 10 benim almışsın. Nəsə almışsın da, o verdiniz pulun müqabilində. Kimə vermişsiniz, demişsiniz. Bir gün deyirsiniz, kimə vermişsiniz. O vaxt isyan şərait deyirsiniz, 10 bin olmalı. O vaxt bilinirdi ki, bir şeylə olan halda, bir adı onsuz da işdə olan çoxlu sadəki aqlar var. Orada da bilinirdi, da olsa bu silah tutsadı kim verirdi. Adı göstərilmirdi ki. Bunlar. Onlara da verən məlum idi. Bunu da siz vermişsiniz məlum idi. Yazın, naməlum şəxsən, gördüm 100 min, aldım 5 dənə tam. 10 dənə verin. Bağışlayın, xeyr, bunu verdiyim məhməlamı üzüm. O bir tərtər baxlarda o şeyləri ünvanı ayrı anahalıqda göstərməliyəm ki, 23-cü diriyəcəm. Konkret ünvan var. Mən onu harbası aldığımı yaza bilməzdim. İş mən onu aldığımı da gəlmədim. Ki kimsə baxsa mənə iddiam verəcəksən, amma o dövrdə elə idi ki, ya mən onu almalıyım, ya onlar mənim olmalıyım. Amma mən o sizdir şəkildə sənəşdən sürüm qoymalı. Mən üçün o aklıma da gəlmədi ki, onu eləməzdim. Mən niyə də verəyəm ki, mən onu? Aynen. Buyurun, devam edəyəsiniz. Eyni zamanda siz, sizə verilmiş konkret o iddiamlarla bağlı, hansı ki,
milyon, 5 milyon ve 500 milyon dolarla bağlı hepsi dolarla. Siz öten mevsim yüzasında verdiğiniz ifadenizle hem iddiai sınıfı zamanı hem de o evvelki iki mevsim sınıfı zamanı verdiğiniz ifadeler arasında ziddiyet var. Bunu bilirsiniz siz. Yani onların tersilenmesi dünen başka bir demişsiniz. Evvelki ifadelerde başka bir demişsiniz. Ben hemen ifadede de o başlayınca da birinci talep edilmişim ki bu meseleler mahkum edilir. Yani bu tealluk sahtı meseleleri tersilen belki mekanlar var. Hatta bizlerinde de yazıp göndermişim. Onlar üzerinde değilim. Ve hemen dönürce bazı mekanlar çıkıyor ben orada o şeylerin ardından Hüsam'a cevher meselelerde bulunur, paketlerin alınması meselesi. Değil abi, ben de onu ben de onu ben de size. Hı-hı. Siz bu bugünkü mersime aslında daha az geçerli, hareket devam ediyor. Ve birinci günü gördüğünüz ifadenizde, bizim ikinci günü. Kanıt iddianla bağlı eden. Siz hiçbir yeni bir fakt demediniz. Yani onsuz da 25 milyonu hala xərcləməyiniz barədə əvvəlki ifadələriniz hə? Bunu bildiniz. Məbləğində dəyişiklik olmaq şərtilə. Eyni zamanda 500 min dolarla xərcləməsi barədə siz açıq ifadələriniz vermişsiniz bu vaxt. Elə deyil. O 500 min mən demişəm ki, 500 dolarla şeylər gətirməsi xərcləməsi. İndi də bildiniz ki, həmin o təyyərlərin gətirməsi xərcləməsiniz. Niyə? Elə demişsiniz. Sən nə deyirsiniz? Yox, mən sizlərdə heç bir şey istəmirəm. Yani siz hem ifadelerinizi hem de göstermişsiniz ki, ben bu faktı açıp desem, hem halkın karşısında, hem evladım, maralarım, alem karşısında, milletin karşısında böyle büyük bir mevcut karşısında kalmış olan ama bizim halkımızda toplandığı dövüldü, bana başa geldi. Ben başarmıştım ki, ben durup mahkemede, hem açık mahkemede dedim ki, 279 beni harda çökmüşem. Ay millet. Ben size onu demirəm. Orası, ben siz ne deyilsin? Ben size deyilsin. Ben size deyilsin ki 500 bin. Yok orası, ben sizin təbriz etməliydim ki 112 milyon dolar kıymet olan 3 defa yoktu. Azərbaycana gəlmişsem 500 bin demişem. Fransızca 500 bin. Dövlət büdcəsindən de 1 sen ondan artık kaçlamaydı. Neler bu? Size hoş gelirdi. Yok, bilirsin ben de. Ve Rusya'dan da bütün alem bizi, ben onun hindisinde çok doğrudan besliyorum, bana da çok ağırlık geldi. Onun üzerinde de size söylemek istedik, bana şadır için. Hele de öyle, sen düz cevap ver. Ama ben o dövürle, siz bu dövrü gelin beraber açtık mıyız? Benim onda varlığımın meksedi bir tane şey. Ne kadar imkanı var Azerbaycan'a silah sürse ve silah sürse. Siz hindi, siz bana dediğiniz için, teyze ne dedin? Hele size çarpmıyorum ki, ben ne ilerleyeceğim? Ben size, ben size, ben size, o sizin dediğiniz arsenalların alması değilsin, neyle? Onlarla bağlı mı? Ben direkt 25 milyon rubu ve 500 milyon dolarla bağlı, iddiam için verdiğim, siz o vaxtda, indi de, dediğimiz ki, ben tereyelerin alınmasına, sırasızlıkların alınmasına ve Kürcistanlı bir şahsına, Eldar Hesanov vasıtasıyla o sırasızlıkların alınmasına seyredilmişim. Bir de S-5, S-8 o raketlerin alınmasına, öyle değil mi? Mermilerin alınmasına. Değil mi siz? Ben dönemler yüzünde sıralarım ben. Yok, o vakti yıkayın. O vaktin dilimin meyin hissesi burada da peşerlem alıyam. Ama ben Türk sıralarım burada dediklerimi 70 vardır ben mekşimde dememişim. Siz ben bunu okuyacağım, sonra İddihamla bağlı yok. Etrafdakiler dememişim, ben. Ama iddihamla bağlı ben olan şeyi diyeceğim. Elave ne diyeceğim? Onu kabul edememiz. Belki bizim silahı alayım ki ortada da benim cahilliğim bu. Ve birinci cüneşimde ben sizden de hürmetli sevdiğimi ve kalemimden karşılaşım ki tek pasportları cahilliğim. Tek pasportları cahilliğim de belli olacak. Çünkü hürmetli devlet komisyonunun sədri yazır ki həmin teyareler Rusya'ya kaçırılarda saklanır. Ben de size sual veririm ki, sual vermeye hukukum yoktu ama vizual kabul değil de bunu. Olmayan şeyi kaçırmak olar mı? Azerbaycan arazisinde hürmetli sede yerleşen her bir sede hiçbir
25 Aralık'ta ne 276 indi bu, ne de ki 234. Gerçi bu Azerbaycan'da indi. Hayır, iki için danışma. Olsun da Ruslar bize böyle hürmet var, Ruslar da bu ülkede değildiler. Sen buna ne arzusun başkanım? Benim de size bir izahatı vermeyi istediğim ve benim hakikatim ve esir hakikatim budur ki, hemen gelmiştim bu teyareler, Rus ve ondaşı öz vatandaşlarına aparmağa. Ben bunlarda 4000 kişiyi sakladım. Ondan sonra bir yerde 3 teyare, bir yerde 500 bin dolar, 20 bin dolar. Siz o teyarelerin alınması için ne var çıkmıştın aslında ya? Evet. Bir yılların akıllarında da. Ama ben de bugün çok tesis geliyordum. Yok, o yani o teyareler için saklanmış bir yerden. O için ben onu alınması için evvel çıkıp da sakladım, bir şey de gitmemiştim. Buna da danıştım ki, siz de çok dedim ki neydi? Ama ondan sonra ki, benim tabesimde olan adamlar açgözlük değil, hemen teyareni icazet olmadan, senet olmadan ki, yeter ki kadar yapıyorlar. Biraz sabır olun günü hansı sual edeceğiz. Sizlerde bu sorunlar sizlerden çok önemli. Benim de sabrımı bilmek onlar var. Orada ben sabır kalacağım dört halindeler. Ben onu soruşmuş siz bu nedir bir gün başına düşmeniz. Öğret tanıştı size soruşur ki siz sonra TRM'ye alırdı maskeyi ne vakit? Sizin öz madenine göre. Siz dediniz ki benden icazet TRM'ye aparak gidenler hepsine lazım olan, bazı bir yerlerden aldım. Hem meydanda beni çözdürdü.
başında Bilezi'nin okuduğunu verdi o kargının reisine. Bilezi'nin bu arada 3 günde kaldılar bizden Canbulba'da Nazirliğin bağında. Onda Seyitan'ın hava istiydi. Yakşı bile tam istirahat verdiler. Yani bu kanser de tamamen bağlı olduğu için ben bunu istemez oluyor. Yani bu üç teyyarenin direkleri, Eyüp ve Rüzdoslu. Bunların yani ümumi, tarihi, namaz halindedir. Ki bu resmi yakılacak. Üçünün bir yerine hamısının kanseri, hamısı her dolduğunu sen görürsün. Sen siz hemen o teyyarelerin resmi saklanmasını hansı formada senedleştirir, senedleştirir, mukavele bağladığı, akt bağladığı, protokollaştırdı, senetlerini aldı. Mütlak mənada heç de orada olabilmez. Yani? Mütlak mənada o heç de bağlanmıyor. Heç de. Senetsiz, sunusuz. Bir kelime kişi söylüyor. Allah Allah. Ve yine o resmi kadar istifade edin. Senetsiz mi önce istifade edin? Sonra indi o onun içeri sonuna sorduk. Ona ne deriz ki sözü bile. Ben o maraklandırmıyorum. Ama ben de resmi işte yani sıradan çıkarılmamış. Aynı kısmat. Senetleriyle bir yerde bana verildi. O senetler size verilmemiş. Aynen. Ona ne de bizim ki o 76'lar var. Resmi terazisinde bir bilgi tutulur. Bu sebebi miydi? Ancak nasıl olacak? Senetsiz, aksız, tatavuzsuz, kansız. Evet. Ayrıca evet. 5 yılda bahsedebilir. Aklın sorunları altında. O kulların verilmesi için ne var? Kulun verilmesi için, kul ki verilmesi için terlendi. Ne var ki? Bir de hemen başa çıkıyorum. Erden Allah'ın kul verdi, sonra gitti senetler geldiyiz. Mesela kul verildi, senetler aldık. Bu birinci benim maskı ve teyarelerle bağlı çelişim. Yetek bir paket yoksa ki sağlamlar, teyareler. Onlar da kısa müddet tuttum. Hem mesela hem cümlet merdiven, hem geri gayet. Hem de teyareci bir şey var. Sen asıl diyorsun. Ha, hiç bir şey yok. Sizin getirinizde teyareci bıraktılar. Ben bıraktırdım da oturduğumdan bilirsin. Yine ben diyen bir şey konkrete bakıyorum. Bu benim de. Sadece bak, insanın ilgiye bırakmış. Bak, inanın Allah'a. Onun meselesi bir de değmen. Aa, kaçıyor bak, Allah'ım. Efendim, bir tek zorunda aşağı çocuklar, dünya değil, insanın ilgiyette megam megam. 93'in yanvar dilimleri 29'da peyaz 29'da geçmişe baktığım akbatlı mesele çok elde bir köklü bunu dilim bağlamıştır bizler işte Türk masacıya aileler yok en açıdan da o köpek isimlendirici mesela bu bakın bak onu divan ettim ben o hatta daha orada benim bazım yaşıyor, bazım yoldaşımdan, jigurini götürdüm. Kömekçilerden de biri, rehmete gidenlerden de. Ruslan. Ruslan kızı yok acı. Ruslan bayramı, Ruslan kalanı, Natik Efe. Evet. Ulan, bunlar da götürdüm. Bir kadar tutar. Öyle tutmuşum da, vezisleyeceğim, işçiden de, ücretli tuğ. Canların, bilim. Yakınlarda ben kameraya çeşitim ama ben kömek. Onlar da benim yanımda sigara çektim.
Sıfırdır, keşmişim, durdum, mehalim. Ömrüm çıkıp gece geldi. Geceliğin hem kutlası, bu kadar bağlı. Geldi, onun gibi şey, sözümle düşündü, dedim, bununla görüştüm. Ben uzakladım, bir de gözüne baktım. O kadar bile istiyaka da bu şey. Ben ölem sen unutma. Yani beni bir müziğe kalmıştı. Çift yılda her yerinde için kamerasını, kamerasantlar gibi yok. Bizim aramızda bir insanın nasılında da onlar öyle bir mükemmel varlığı fazla değişiyor. Bu hayvanın bir defa bize beni ölçe davranmıştı. Hiç ne hesaplı yok. Azerbaycan'ın 15-20 bin ordusunu temin edecek biraz uzak çektiğine imkanı vardı. Ve savaş bu oldu. Ona göre de bunu verdiğinden bununla öyle bir nasıl yaramış için. Biri için ben söyledim, bir yanıtı ne diyeceğim? Ve sonra ne oldu? Ağustos'un evvelerde sertlenmezse okul meselesi. Devam 500 bin ve 20 bin. Ben. Onun biz 20 bin orada durumda değil. Ama 20 bin sonucu var. O, çünkü ben çok kalib meselesi var. O var. Bu adamlara şey, Rasulullah Aşkar'a adamlar vardı. Ben o şeyler şuna kalib. Onun bu besinden haberi oldu. Her geçilerin bir prensip. Onunla görülen kişinin içerisinde bizi o devre yani işten imtihar ediyor. Yani müklerif fenomenler var, ehliyat listelerden ben en zaman için bir neşe meseleler verdim. Hacım, siz müdafiye ediniz yok mu var? Birisi çok durdu yani ama bunu müdafiye edildi de bir günde bir günde aşırı o ki, üç mesele, demek üç diyar mesele sen oldu ben bir de. Ama o 20 milyon. Aydın. Böyle de bir şey. O 500 bin içime verildim daha fazla değil. Yok, söyle neden ki? Teyareler ortada. Ve teyarelere kıymet konuşuyorum. Ben onu bize alışıyor bakalım. Aynen. Ama 500 bin kime verilmez denilecek. Yok. Ve onda neyeceğiz daha? Çünkü bu mercimek gazetesinde falan. Şimdi ben size dedim ki, bu adı değil. Aynen. Şimdi siz yukarıdayım, siz yukarıdayım. Hemen her anda hesap edici var. Bu 1 milyon 730 bin doları ve 25 milyon doları hiç mi belirmişim? Benim cehennemim bu iki ve üç teyare. Kıymetini en iyi göre bunlar ne kadar ne kadar ne kadar. Çünkü ortada alınan emtihar. Senet de alınır, senetsiz alınır, kanun alınır, kanunsuz alınır. Ama senet yani tek farklı yapıyordu. Hamzı cehennem. Bazı meganlar var, bilirsiniz. Ha baksa, haydasa bir şey bize çıkıyor. Çünkü hiç bir dünyada çizgi yok. Ama bu mekanda da siz bunu bana minus yazdınız, bu üzerine düşürdünüz. İşte çevirin, aydın, aydın. Aynen. Ben diyoruz ki hemen TR'den ama bir bak bak da senetleri Azerbaycan'a getirdim. O getirilmez miydi? Aydın. Sonradan da onlardan. Biz bu TR'den hiç yoksa değil. Sonradan o TR'den Azerbaycan'da istifade olundu. Olumsa ha. Ben size diyeyim, o TR'lerde esas ben müdafına oldum. Ciddi nezaretliydi. Çünkü onu da yavaş yavaş kamisyon kısımları kütleleştirdi. Ve bizde de üç yaşlı ona çok dönüşmüşler. Cerrah dermenler ki, hatta bizim bu kraksiyon muameleci bize faydalı kamisyon zevkatları, mükemmelisi tehditlerinden için buna karşı edin diyor. Çünkü biz onun mühendisliğinin biri 15 milyon dolar. Yani onun bize ben hani gövde bunu ancak esasen ya kenardan çok okul için sanat yolları başka yerden hiç bunu hiçbir de bu sırada düşmeyen çok muhtemel şeyler kadar alacakmış. Ona gönderdim. Her bir alakalı. Evet, her bir alakalı. Siz bu Sivas'ın kitabı böyle ama bu bizim bu kırıcı ürün teyarelerimiz var da bunlar düşende kısa müddette değerlendirme ödülüyor. Arkadan sorun dolayı parçalar. Ve bu parçalar iki de etmişti istifade yerinden sonra onlar sıradan çıkıp veyahut da oranın masakta baktı bu peşerleri. Çünkü çok böyle süratle geldiler üzerinden. Bunlar hiçbirini diskursi yani ehliyat hisselerdi bizde Azerbaycan'da yok. Ve bunlar da hesaplayan çeşitli ehliyat hisseler için cedildi. Bir de esasen hem de böyle cedildi ancak da ancak seyredildi. Nasyonlar cedildi. Çünkü Nasrallah hem ehalet kadar ölçü kulakadır hem de biz bu görüşün hisselerimizde hiç de çaktırabilmiyoruz.
Məndən sonra isə mənə çox yaxşı bəlli oldu ki, başladılar, bir də madəyə, Uşmağa, Dubai və başqa yerlərə, Kamerşin. Çatılır da, Aynen. Bir dəfə sonra, onun mühərrikləri də sırada çıxır. Nəsiniz? Yəni deyirsiniz ki, siz nazir işləriniz dövrdə həmin təyyarələrdən müdafiə nazirində istifadə olunur. Bəli, bəli. Hətta biz bir onun hərbi əməliyyat da hazırlayırıq. Qəhrəman meydanında o əməliyyat pozuldu. Bizə deməli bu işlə cəzalı artmalı deyə orada 3 çoxluq 3 dənə bomba var. Ondan ton yanında çox üzəri bir bomba çox da 3 tonu müştəri. Və onu da atmaqda ki, bizdə bu təyirələrin ki, vardır, üçünmarlıq və yəni iş birini mümkündür. O kostəsi vardır, çox qapsanal ki, Mənim izləsinəm bir dəqiqə. Nə qədər ki, qapalıdır, yəni biz təzədən bu növbəti günə keçirməyək də, mən o qapalı hissi ilə bağlı sualları verirəm, cavab verin. Bunlar belə şeydir ki, bunu hər dəfə mənə bilər ki, bunu yəni danışmaq da olar, ifadə vermək də olar, açılama verməyək də olar. Çünki bu proses, yəni qapalı hissi ilə keçirilmək üçün günləri, keçir açılmaq üçün. Olar? O üç təyyarənin gətirilməsi üçün deyirsiniz və ancaq sənədləri gətirildi, amma respublika verilməsi rəsmiləşdirilməz. Elədir mi? Bir halda çox 500 milyon dolarında verilməsini demirsiniz, üçünə verilmişsiniz, hansı şərəf verilmişsiniz. Bəs onda bu üç təyyarənin verən yox, sənədləşdirilməsi yox, rəsmi gətirilməyib, sənədlərinə gəlir. Niyə bunun bəs o gətirilməsini bir naməlum şəxs adına haqlaşdırmadınız? Ki 500 milyon dolara hansı gün adını naməlum demirsiniz, naməlum şəxsə iki bu, bir də bu təyyarəni almış. Ona görə ki, mən bunu sənətləşdirib, onu bu ki, yenə deyirəm, həm birə məlumatçadırlar bu sənətdir. Çünki onun pulla alınması rəsmi deməli, rəsmi olmaz mı? Qeyriyyətli, onlar bizə dedilər ki, biz Azərbaycana bu təyyarələri bura veririk. Siz sənətlə olmasa da sözlə prezident də bildiyi, hamı da bildi ki, bizə Rusiyada ixtiyar edir. Mən onu sənətləşdirib, o pulları orada qoya bilmədim. Niyə? Çünki çox yaxşı bizdə informasiya axını var. Və oraya gedib çatacaqdır ki, bu qədər pul təyyarələrə verir. Onda onun hədiyyə kimi də verilməsi məsələsidir. Ortada çıxır və bu adamdan da mənim olan bu işçi münasibətin pozulacaq. Ancaq olmaz. Onda hədiyyə kimi haqlaşdırır. Bəli. Hədiyyə kimi haqlaşdırır. Onu haqlaşdırmamalı üçün cəzanı edir. Mən yəni deyirəm ki, mən görürüm spesifikası belir. Bəli, ola bilər ki, mən bunu yox, bu ayrıcə neyəcə? Bəli, mən bunu inşa biləmirəm və demirəm ki, bu mümkündür. Sadəcə olaraq biz real müharibə getdik. Mən bunlara o qədər əhəmiyyət verməmişəm. Faktik bu şey sizə lazım olan gətirmişəm. Ondan sonra o arxasına fikir verməmiş. Nə sonra? Bax, budur, işin əsr mahiyyəti var. Niyə olmadı ki? Mən göstərdiniz ki, həmin pullar sizə iddia vermiş pullardır, hə? Siz İttiham verilmiş 3 episod üzrə, yəni 25 milyon rubl, 3 milyon, 2 milyon və 20 milyon alınmaq. Eyni zamanda 500 milyon da Avqustanın önümüzdə alınmasına bağlı. Verilmiş iddiam məbləğ var. O məbləğlər sizə alınmışsınız o pulları. Mən, deməli, zuhurlu mənə almışım. Amma o 500 dolar mənim o rəhmətə gedən müavinət səfər çalışır. Sizin üçün alınmışsınız da? Mənim üçün yox, nazirin üçün yox, bilər ki, mənim üçün yox. Aydın, mənim üçün yox, belə yox mu bir şey? Nazirin orada deyin ki, yəni o pulları alıb ki, sizə versin. Bəli. Həmin işə başlamaq, bəli, o işin mən hərbiydi mənim üçün. Mən ifadədə də demişəm, mən göstərişim. Yəni o pulları almağınızı etiraf edirsiniz, almış o pullar. 25 milyonda 500 milyon. Bəli, 5 bakımın içəri. Mən deyirəm, mən indi bir daha dəqiqləşdirilmək. Bəli, mən görmüşəm, o pulları alanda. Nəyənə sırasında alırız və nə işin alırız? Sənədləşdirmədə. Mən ancaq deməli, o 25 milyonlu, ki, mənim orada 3 qədrim olmalı. 2 milyonlu, və bir də 20 milyonlu. Nə yazdın? Nə işin? Nə işin? Nə hesabına götürdün? Nə hesabına götürdün? Nə məhşəş? Ona bir şey yazdın? Qasir almalı, nə bir şey almalı. Nə bir şey almalı, ehtiyacımız özəməkdə götürür, və bilək. 5 milyonlu, 10 milyonlu. 5 milyon dolara
ve bunu terden hesabına götürdü. Baba nezerdi. Yani bir şey yazmadı orada. Yani hiç gördüm ki ben kavramı bilmiyorum. Yazıları yazıyor. Yazıları mı var? Onu dedim de iş materyallerinde Hamis'in dediği doğru senetlerde imzalar çakarsınız. Ve inatıyor şimdi bu beynallar toplanan dolar alınmasında. Her dört derecede pulların verilmesinde məhsəd, silah, fırsat alınması məqsədiyle təhdər hesabdan 3 milyon, 2 milyon, 20 milyon ve 500 milyon almışlar. Sənədən bir, yani məqsədi göstərilir. Ben de diyorum, məqsədi göstərir, ne məqsədinizi göstərir? Hər dördür, mən deyirəm. Hansı konkret sözlər bunlar? Mən deyirəm ki, hər dördür məqsəd, silah, fırsat alınması məqsədi göstərilir. Təsdiq edirsiniz bunu, qəbul edirsiniz. Ben bunu çağırmadım. Deyin görür, o silah fırsatının alınması üçün yani təhdər hesabı, məsələn, fərq yoxdur nəşəsə. Təhdər hesabı şəxsinin aldığınız pulları alandan sonra onun hesabatı maliyyə dərsə təqdim olmalıdır. Və mövcud nizamnaməyə görə alınmış birinci məbləğin hesabatı verilmədən ikinci məbləğ verilir. Belə deyil. Böyle olan halda, her bir dört halda siz aldığınız məbləğin hesabını vermədən necə olur növbəti məbləğ alırsınız? Dört halda yox, üç halda. Bu mən aldığını üç halda. Mən onu bu dövrdə... Onu gözləyə qorxdur, növbəyək ki, işin hakimdə. Ben onda da o şey hikayesi çok işlemedim. Bana dildi, ben ülkem hazırıyım. Ama ben nazirem değilim, ben kalp veririm dedim ki. Kimin ne hener var sizce? Tabii de o bile demiştim. Ben de o şey dedim. Ne biliyorsun efendim? Bir mecele hiç var. Hileni bacan. Ben o defelerle, mesela her zaman emir de verirken, melamlar var, şöyle de şey. Bu sənədləri, yəni təhsil hesabı məsələləri qayda qanunlar var. İki üç dəfə gətirib də qabulləməmişim, baxmışam ki, düzgün yazılmıyor. Amma hər bir dövrdə iş gedir, mən də hesabat verməmişim. Məndən də, məsəl üçün, cəsarət edeyim, bunu yaz, onu həvəs edeyim yəni. Amma o qədər gələcəyim, vəziyyət edir ki, kimi ünləri var ki, var deyir ki, sən ona aldığından hesabatını verməmişsən, indasa verir. Onu deseydim, mən şübhəsiz ki, eləyər. Ama onu demeye risk edemiyorlar. Sadece ben bugün bir hatırına sağlayabilirler. Yani bu hem bizim psikolojimiz. Buhari'den duyan çıkmadır aşağıda. Ben hoş hatırlamsın. Ben size dedim ki, şimdi o tabirsiniz olan şahs, siz de nadirsiniz diyorsunuz. Çünkü o ne yapıları vardı, ne yapıları vardı. O sana değil. Sadece bunu bana hakikat değil. Ömrü diyelim hep size. Ben 11 ay bu işlediğimi de İnanın ki, həmin məsələlərlə məşğul olmalar zaman zaman düşmüşəm ki, ancaq maliyyə məsələləri sorulur. Amma onu oturup qurdurmaq, aşağı oxumağa baxdım onu deyir ki, həqiqətən sıxlayan ki, bu bir prosedur olaraq, punkt yerinə yetirdik. Bəli, orada mənim həmin dövrdə, siz deyirsiniz, şimdi sizin gərək birincini verəsən ki, hesabat, insanın bala olmayacaq. Ve direkt bak yazıram diyorum ki, gelip onun benim bir hatim esasıyım ve hüsnüm esaslaştırırım. Hatta olur ki bile, ben özüm gönderim, haradasa yiğit kitabı olan meseleler olurdu. Özüm yokluğuna gönderim, takratura yok diye takdirdi. Özüm yokluğuna gönderim, takmış. Aynen. 500 bin doları Ağustos'un 20'sinde almış. Baba Nezaryan'ı alıp, sizin taşlıkınızla, sizin gösterişinizle, sonra gelip kabinette çarptığınız için de. O həmin 500 bin dolları siz deyirsiniz, götürürsünüz deyilən atmaqdan həmin o silah fırsat alınması üçün. Onun xərclənməsini bəsliyə sənədləşdirməsiniz. Yəni hesabatın maliyyə idarəsini verməsiniz, bu onu deməkdir. O ərəfədə mənim bütün o prosesləri hamısını ardıcıl ünlətəri, qayda qanunu sənədləşdirmək üçün o kadar içerisinde zamanı ki imkanım yok. Hatırımdan çıkıyor. Ben hesabı ne verdim ki mesela? Çünkü çok bile önerdi. İldirim süresine oldu. Ben üçüncü defa istifa vermek için. O
Vaxtım çatmadı. Sadəcə olaraq həmin dövrünün dövründür ki, mən 104 ilə danışmışdım, bütün əmlakın götürülməsi. Azərbaycanda bir neçə çıxmaqdır da ancaq 6500 saldatı, 4500 saldatı qalmışdı 104-dür. Hər saldat bir atlamasın, buna tam razılıq olmamışdı. Birdən də olmuş işlərin çoxda yarımçıq qaldı. Ancaq, mən yenə deyirəm, bütün bu məsələlər olduqsa, hamısı bizə-bizə alır başlamalara mənim tərəfindən məruz olur və hesabatı verir. Sadəcə olaraq, mən o vaxtda demişəm, danışdırmıyorum. Siz de kendinize ağır başkomandan demişsiniz, ayrı mücadır diye siz demişsiniz. Ancak ağır başkomandandan evvel sizin nazir kimi, yani aldığınız pulun necə almaq hüququunuz varsa nazir kimi alırsınız. Eləcə de onun hesabatı demək vəzifəniz var. Təsir. Hüquqularınızdan istifadə edib almışsınız, vəzifənizin içində edib hesabatı verir. Məşğuliyyətinizi siz vermemiştir. Tamamilə doğrudur. Ama həmin məqamda mən bu məsuliyyət hissini hesabı edirik, çəkildiyim riyal məsələlərdir. Yəni, mən orada sadəcə olaraq öz tabiəyimə qarşı ehtinasızlıq eləmişim, onu vaxtında eləmişim. Sadəcə, və onu eləməyə də o dövrdə, bax, sən eləməyəsin. Başa düşdüm. Bəs onda necə olur? Bax, özünüz deyirsiniz ki, torpuş edir də sizin köməkçiniz hansı ki o alınan yardımlarla eləmən məsələdə, o çox da qeydətlərim, çox da aşağıda kimi necənlərdir. Hətta anlaşılır Paşadardan məsciddə o məhərəni vasitə edib geçməsin, xərcini gətirib dərhal olaraq onu qeydiyyətlirirsiniz. Yəni o yardım kimi gələn o pulların hansı ödədir, bir şey istəsən o hansı mənimsəlidir, yəni dağda biz bilməm ki, Allah şünə edir, bir əşkilə edir. Bunları olaraq çox da saldırmalı, bildiyiniz, elədiyiniz halda, yəni dövlətdir bu pulun xərclədiyiniz halda onun çox etirafı verilmiş. Əlxan Əli, biləcək ki, o adamlar üçün hansı ki mənə ayran verirdi və həmin dəqiqin qarşısında borçlu hesabını buyurursa, amma dövlətin aldığı 100% bəlli üçün dövlətin bunun bizdə şəkildə bir söz var. O çömərin bu ilan sürüdü, o qədər işin getmək. Bunun hesabatı verilməlidir üçün. Və mən də bu şeylə düşünürəm. Onun müqabilində, verdiyim bu müqabilində ondan bir dövrələrlə artıq qiymətə şey alıb gətirmək üçün, sadəcə də onu sənədləşdirmək üçün tələşmir. Bilirsiniz, tələş verilir, iş görülür. Bəli, bu mənim yenə deyil, mən taliyyə qarşıyım, amma mən burada qeyri-məqsəd üçün, amma bu vətəndaşlar üçün verilir. Sabah düşsün, o mənə, mən onlara sənət verir, onun verdiyinə minnətdar etmək verməz ki, üzrün başqa şey ola bilər. Nə də? Aydın, bunu demişsiniz, nə? Yaxşı, yenə fasilə edək, tanıdık. Orada var. Siz 500 min almış dollarını almışsınız, 20'si almışsınız. Evet. Dedim, həmin konuda göstərici alınması, silah-sursat alınması adıyla alınmışdır. Silah-sursat alınması adıyla alınmışdır, değil mi? Evet. O pulu həcləyəndə, yəni gedişçi arka həcləmişlərdən, həmin pulun sənədləşdirilməsi, qeyd olunması sizə nə manidir? Həm gecədə döyüşlər, intensiv vəziyyət, o proseslərdə, o müdafiə nazirində, o döyüşü şəraitində çıxar, o ayədə eşitdir. Onda necə izah edə bilərsiniz? Siz əvvəlki ifadələrinizdə, hansı ki əvvəldə göstərdiniz ki, siz bütün ifadələrinizi vermişsiniz iqtisayəsin tarzamanı, hamısından təsdiq edirsiniz. Elə deyil mi? İndi elə olan halda siz orada göstərmişsiniz ki, həmin puldan 3 milyonlu Eldar Həsənovun vasitəsilə həmin Gürcüstandan 5 Siz 5 milyonu ikinci gün göstərdiniz. Yox, 5 Deməli, 2 milyon bir götürmüşəm əvvəzə qalışdan. 2 milyon bir. Qalılar üçün o üçün danışmışdım. Əvvəldə bir Eldar Həsənovət olmayıdır. Məhəd Məncindən görüşdüm, məni tanış edərlər. Və orada mənə tutula verirlər. Orada da təsirmişəm onunla S 5, S 8, bəl, edərmək, ola hamısı yadırlar. Və bunları almaqlar edər. Və eyni zamanda o gələn məsələlərə həlləməkdir. Və bunlar da indi orada söz səhvdir. Ümumun nahiyyət olub ki, silah-sülsat almaqlar edər o, bəl. Yox,
Siz o həmin dediniz 52 tonlu işlərdə, sonraki 9 tonlu məhsulata da qollandınız. Göstərmişsiniz ki, onun 3 milyonunu Zeynəl Həsənov vasitəsilə Gürcistanlı bir şəxsə vermişsiniz. 2 milyonu isə Zazalı arsenalını bəli. Bunun 5 milyon hamısı gedirdi. Amma siz indi həftənin ikinci gün göstərdiniz ki, səhifələrdən götürdülər. Siz həmin Gürcistanlı şəxsə verilməsi üçün Zeynəl Həsənova 5 milyon verdiniz. 300 minlə çatmadı, onu da bir neçə gün sonra özüm çatdırdım ona. Bu ziddiyyəti nə nəzər edəcəksiniz? Bir yaxın əvvəlində ziddiyyəti yoxdur. Ona görə ki, həmin dövrdə təkcə mənim aldığım 2 milyon, 3 milyondan başqa ayrı pullar da və biz qazandan həmin məqamda həmin şeylər də almışıq. Amma sadəcə olaraq, axırda ki, bunun məqamda 5 milyonu ona verilməsi söhbət yoxdur. Bəli, Mən başa düşdüm, mən görəm, mən nəyə sələyəm. Siz ifadə verəcə, əvvəl başladınız 981 maaşları ki, hansın hala son qiymətlə verəcək. Sonra keçdi iqtidam verilmiş epizodla bağlı, 25 milyon və 500 minlə bağlı, onu açdı ki, belələmişəm. Yəni, 5 milyon gözlər həsən o, 20 milyon və 500 min dollarda Moskvada o təyyarlarla bağlı. İndi siz bu deyirsiniz ki, zararda başqa pulu vermişəm, bu artıq başqa şey deyirsiniz. Xeyr, mən başqa pulu... Siz dediniz ki, həm 25 milyon, 5 milyon üçün evdə həsəni var, 20 milyon demişəm, o Moskvada, yəni o təyyarələrlə bağlı. Siz orada ziddiyyətiniz, Amerikan Elə olan halda, bunda konkretləşdir, 25 milyondan 5 milyonu Eldar Həsənə verdiniz həmin pullandı. 25 milyondan, bəli. Eldar Həsənə verdiniz. Bəs o S5 və S8-li raketlər üçün verdiniz, bu haradadır? Orada da müxtəlif bizim müqtəlif aldığı vəzifəli şəxslərin tərəfindən də verilən pullar oldu. Məsələn, heç hesabada düşmüyüm ki, mənim köməkçim vardı, qocayı. Yox, mən ona pulu haradan dedim, onlar mənə deyilməyəm mənə, haradan dedim ki? Yəni, müdafiə haradan. Yəni, bu 25 milyon aid deyil ki? Yox, olmayan da var olaraq, olan 5 milyon da var. Aydın. Bəs, o nə vaxt Eldar Həsənov pulu vermişdi, bu Gürcistanlı şəxsə? Nə vaxt pulu vermişdi? Təxminən, aprelin əvvəlləri. Aprelin əvvəlləri. Dövbəydi, keçiydi, 6-ci bu aralar. Bəs onda siz axı okula almışsınız 25-i mart, 31-i mart, bir də 29-i iyul var, 92-ci il. Bəlkə 25 il. Bəli. 5 ilini almışıq mart ayında, çünki mən ki danışdığım məsələlər oldu. 3 milyon, ya əvvəl 2 milyon götürdük, 3 milyon sonra dəqiqəlidir. Onun üçün bir həftənin ərzində mart ayında, mən götürdük üçün 5 il. Və bu da həmin məsələlər həll olduğu üçün gördüyüm üçün güncələr sabahçılar. Həmin pulu mən keçən dəfə dedim, indi deyirəm, Məhmədov Bilal Qarabov. Onun orada nəzarətçi olduğunu, Qarabov. Bəs həmin vaxtı sizin o Tofiq Şirin rəhbərli etdiyi yardım fondunda pulunuz yox idi? Vardı. Nə qədər pullar var? Olur, indi dəvət gördüyünüz var və o puldan düşmək. İndi yeni olan halda yardım ki, fondunuzda, ehtiyacınızda bu qədər milyonlar olduğu halda gedib təhsilat hesabdan 3 milyon, 2 milyon pulu niyə alır? Çox doğrusu olur. Amma həmin dövrdə əlaçın milyondan yoxdur, çünki tədrizə başlamış. İkinci də, olan həmin orada olan bunlardan mən tabiçiliyində olan adamlara verdirir bu pulu. Bax, həmin dövrdə baxdaqlar ki, məni Bayrağov vahidə gəlmişdi ki, Surakhanıda danışmışam, bu ondan da oradan axtarıda tapılar, ondan sonra rəhmətli oğuda və digər adamlar. Amma bir Allah'da ki, bu işdə ki, gələsi şeyləridir, o şeydə məhdudiyyət dağılır, onun mənə özürlük rəsindir. Çünki həmin dövrdə milyonlar yoxdur. 100 min, 200 min, 300 min, 500 min, milyon pul yığılır. Amma o həcmdə hələ ki,
Yok, siz deyirsiniz yani ki 92. mayında, iyununda. Yok, söhbət kesilsin Mart, yani danışaq Mart'ta. Yok, Mart'ı bəs iyunda da 20 milyon alırsınız, 29. iyunda 20 milyon alırsınız. O məmlələrdə həmin ürünü öyle bir yok. Bu cinayetçi materyallarında o sizi çıkandan sonra yoklanıp oldu. Evet. Yardık oldu. Ne kadar pul oldu orada? Artılı 52 milyon. Artılı. Ümmet ne de bu? 1 milyonlu. Ümmet milyonlar olup da orada. Olup değil. Hemen doğru ki humanitar yardım var. Evet. Siz karşıda bu işlemi tədqiqatı aparın. Hemen humanitar yardım esas işlemi. Biz çalışırız karşıya meşer yardım Qazilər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 
da, mən demək buranın haqqaşəmsin. Yəni o yaradılanda sırf bu sahə üçün yaranmamış ki, müdafiə məqsədi yaradılmışdı və silah fürsat alınması üçün yaradılmışdı. Yəni yardım edənlər də onu eləmir ki, şəhər ailəsini verməsin. Yəni müdafiə nazirinin mövqeləri möhkəmlənmək üçün silah fürsatla təmin olunması üçün. Bu pul da yığılıb bura. Bu pulu burada qoya-qoya, biz səhərdə bir sürü şəhər. Mən 20 milyonu götürəndə... Yox, hələ qalacaq sizdən 5-5 milyona qayda. Mən də sizin sualınıza cavab verəyim. Siz mənə sənət göstərin ki, mən 20 milyonu götürəndə yardım olduğunda 20 milyonu pul var. Qayda hələ gəlir burada. Mahtdan danışın. Mahtda yox olur dedim. Mahtda 2 milyon pul yox olur da. Yox, təzə mən təzə başlamadan gələndə nə o humanitar yardım qabiyyət göstərirdi. Yəni, pərakəndə. Mən tərəfdə televizyonda da çıxdım. Deməli, ümumi səviyyədə gedirdi, hörmətli sədir, hörmətli hakimlər. Hətta idarə müəssisələrdə o xadimələrdən də buyurdular. Mən televizyonda çıxışladım ki, belə şeylər yığışdırdım. Bəs deyil belə, o dediniz ki, sizin dediniz o rəsmi bu levin verdiyi pul, hansı ayə təsadüf ediliyor? O mənə gətirdi, Martın axırı fevralın əvvəlində birinci hissin. Ondan müəyyən müddətdə sonra gətirdi, ikinci hissin. İndi Martda, fevralda, apreldə bu pullar sizin əlinizdə olaraq 1 milyon dolar da biləcək. 980 milyon. Bir də bundan istifadə edərdiniz, hə? Mən də çək qoymadım, yox, başa düşürəm, mən demək istəyirəm. Mən qədər 500 min rubl dolları işimdən götürəndə o puldan da yox olur, qalmamışdır. İndi qulaq asın. Həmin dövrdə də mən dolları niyə burada dəyişməliyim? Yox, 480 min, 480 min dolar sizə verilir fevral mart ayında. Bəli. Elə deyilmi? Siz həmin vaxtda... Fevral mart ayında yox, mart aprel. Mart aprel. Mən sizdə bu planınızın masum ofisində də, 25 ofisində. İndi biz görürüz. Gör nə deyək, hə? O suvala çatdığım axıda ki, sizin o vaxtı, onun biz 3500 dolar, yəni aprel ayında gətirdiyi yerdə qalan 500 bin dolar verir. Belə olan halda, yəni mart ayında sizə əvvəlində belə deyək, 480 bin, apreldə də 500 bin dolar var mı? Mart ayı gəlir, deyəcəm. Mən Mart ayının yetişdə nazir təyin olunca, Mart ayını əvvəlində mənə də pul verir. Mən zənnət etmirəm ki, yəni 31 Martdan və 25 Martdan əvvəl. 31 Martdan 25 Martdan əvvəl mən nazir olmamışam. Əlxan Əliyev. Harda olmuş? 17 Martdan. Mən olmamışam, mən Fərmanımə baxdım, 17 Martdan mən nazir təyin olunca. Bəs mən danışdım 25 Martdan da. Deyəcəm, ondan əvvəl mən harda olmuşam. Yox, qulaq asın. Ondan gələn konkretləşdirilə. Rəsmi bunu deyə, Martın hansı gündə sizə pul vermişdi? Bəli. Martın hansı günündə sizə o pulu vermişdi? Martın hansı günü? Bəli. Mən günü dəqiq yadımdadır, mən 25... Martın 30 günündə aynı gün yoxdur ki, da. Ya 25-i 30-u arası pulu götürmüşüm. Yaxşı, götürmüşsünüz siz 25-i 30-u arası, elə deyilmi? Sizə də 31-də artıq o pul sizdə var idi. Bəli. Və nə ehtiyac vardır 25-ində 3 milyon, 31-də də 2 milyon pulu alırız? Əlxan Əli, buna görə ki, mütəmadi danışıqlar gedir, müxtəlif yerlərdən silah-fürsat almaq üçün mənim əlim altında ehtiyatlı olmalıdır. Yəni, siz mən bazardan qapıl almağa gedirdim və o məsələlər çox məhvi gedirdim. Mən mənim altında, əlim altında ehtiyatlı olmalıydı ki, 3-4 gün bu məndə qalxıb, 1 gün keçişə bilər. Amma o gələndə mənim əlim altında olmasa, mən bunu bilməyəsəm,
Mən bütün münasibətdə əlavə edirmişim. Əlinizin altında 480 min dolar var idi də. Görürsən ki, mən niyə haqdan əgər bana qula, bu alı, neysə almaq imkanı var, mən niyə dolları dünyada istifadə olmaq imkanına dollarına xaçlamalıyım? Yox, ona qədər xaçlamalıyım. Əlbəttə. Onun daha bölməkmək, mən niyə axıq bu ki, onda əldə eləmək asandır, mənim ki, dollar. Mən niyə dollarım? Gözləki siz mənə, mən deyəm, apredin əvvəllərində birinci küləcəyi gəlirdi. Mən farkında rəsula xayiş eləmişəm, apredin əvvəllərində və mən ərinin altında hava olmasın sizə məlum duyur. İkincisi də ki, bu mənim həmin dövrdə də ərinin altında olsaydı, mən okulları xaçlamayacaqdım. Hansı ki, Rus gündə 10 dəfə yüzdən düşən Əlinizin olmalı, okulun sizdə olmalı, sizin ifadənizdən görür ki, sizdə olmalı. Bəli, Əlfan Əli, ona görə də mən istəmirdim ki, dollar hansı ki... Bu başqa, siz belə edəyəm, deyirsiniz, mən bu olub olmalı, hələ məlum deyil, deyəm, mələ. Belə deyəm, hələ məlum deyil, düzdür. Onu bilə deyəm, amma ikinci, mənim hərinin altında olanda mən axmaqlıyam ki, taxta, cümlə günə qiymətlərini qoyub, qızımın qiymətli olan dolları başlayıb. 500 min dolları da almışsınız, 60 tane yedirsiniz. Bəli. Deyirsiniz ki, okulunda o təyyarələrin alınmasına səhəlidir. Belə olan halda 29 iyunda və 30-un 20-ci avqusta alınmış pulu necə olur ki, siz iyunun axırlarında Moskvada artıq o təyyarələrin həll olunması verir gəlir? Yox, söz istəyirəm siz, mən iyunun axırında getdim, heç bir söhbət olmadı. Məsələn, həllədim, gəldim. Pulun verilməsi üçün nə vaxt getdiniz və nə vaxt pul əməliyyatı başa çıxdı? Əməliyyatı bir avqustun axırı, sentyabrda verilməsi. Ömər, gedək. İndi aydınlaşlar ol, aydınlaşlar ol. Bu, görəkmək kimsə yanılır. Dediniz ki, iyunun axırlarında getdi, avqusunda, əvvəllərində onu həll elədim, gəldi. Bəli. İndi siz o pul almışsınız ki, avqusun 20-sində. Bəli. Necə olur avqusun əvvəllə o pulu gedir gəlir? Mən əvvəllə onunla danışanda həmişə. Nə danışmışam, sonra yemin edirmişim. Orada mən həlləmişim, sonra demək ki, həmin gün mən qutur vermişim. Mən ona demişəm ki, plan qədər, plan şey sənə çatacaq. Bu məsələlər hər olur. Bizim elə münasibət olur. Bu, siz indiyəsiniz, mənə qalma cavab olaraq. Amma bundan əvvəlki suallarıma cavab vermək istəyirdiniz ki, iyulun axırları avqusun əvvəlində, hələ hakim də təzən o sualı bir də aydın vermək üçün sədri gedən təkrarladı və siz də yenə belə cavab verdiniz ki, iyulun axırı avqusun əvvəlində. Pul məsələsini həll edib qayıdıb gəldi. Pul məsələsini həll edib qayıdıb gəldi ki, doğrudur. Pulu verib gəlmişim. Mən siz bağlı qalqın... Bir şəxsə ola bilsin ki, mən onu səhv edirəm. Belə deyil, yəni... Yəni, heç qədərdə o bir yer keçirdi. Siz də mən malı konkret almışam və hər məsələni həll edəmişəm. Onu 5 gün sonra əvvəl vermişəm. Burada o dəqiqliyi mən indi tamamilə yanımda saxlaya bilmərəm. Bax, verəkçi, mən o öz... Biləyəm ki, pulu da mənim dərimdə var. Avqustun axırı, iyunun axırında nəyə almışam? Mən onu onlaşdırıb deyərdim. Mən sadəcə olaraq prosesin gecişini sizə deyirəm. Budur. Mən belə həll edəmişəm. Yəni ki, verdiyim yolu verilədik və həm məsələləri, sentyabrlar, həm təbii olsun tutarı. Bilirsiniz, mən dediyim çox vaxşı yaradırlar. Mən hələdən nə danışır ki? Və həll olur. Amma da bunun hansı baxda, hansını verilməsi? Mən o sual əhəmiyyət çəkdirmişim, o dərdəşdirmişim. Onu mənə bəxşiş verirlər. Mən bu bundan dedim, hər haqqında da bir sınav yox. Almışam da sizə bu qədəcəyi, nə istəyirsiniz? Bilirsiniz necədir? Bəli. İndi nə almışsınız, necə almışsınız, özünüz deyirsiniz bunu. Bəli. Və kimə nə qədər pul vermişsiniz də, bunu ancaq özünüz deyirsiniz. Bəli. Onun üçün də bayaq vurulan, deyirsiniz ki, bunun yerində heç kim yanında olur, heç kim görmür, heç kim bilmir. Bəli. Bu sizin fikriniz olaraq qalır. Bəli. Təsvim ilə bu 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 ilə Bunda belə bir sual edir. Bir halda ki, bu
pulu bayaq dedim ki, avqusu aldınız hala, avqusun əvvəlində xərcləməyiniz və 29 iyunda 20 milyonu aldınız. Siz həmin o 29 iyunda aldınız 20 milyonu saxlamış Moskvada xərcləmişsiniz. O 20 milyonu burada və 55 milyon dolar o 3 təyarənin alınmaqdan sərf olunur. Hansı müddətlədə mənə qrafik bölüb başlamaq istəyir. Hava 55-li şərait olub özləmişim. Və faktı var, həni əntələrdir deyək, mənbatda da deyək, gəlibdir və faktı ki, onu qiymətləndir. Və mən də bu qiymətlərə bağlı. Burada bəs belə sual edirsiniz. Fikirəsin, ta zaman siz bildiriləndə sizə suallar verdik ki, siz müdafiə nazirinin hesabından, müdafiə nazirinin kimi valyuta hesabından bu və ya digər silah, sursat, texnika alınması üçün pul xərcləmişsiniz yoxsa yox? Cavabınız nə olur? Siz cavab vermişsiniz ki, mən nazir işlədiyim müddət ərzində bir dəfə də olsun xarici valyuta ilə heç bir bu və ya digər əməliyyat aparmamış. Nə silah, sursat, nə texnika, nə başqa bir şey almamış. Yəni, siz müdafiə nazirinin dövr ərzində heç bir hesabdan heç bir valyuta almadığınızı təsir edirsiniz. Yəni, hakimin kimdən valyuta aldığını göstərmiyoruz. Həmin 5 milyon. Mənə valyuta aldı, mənim abi. Mənə, mən yəni onu özüm-özüm adından alınmıyım. Mənim qazi. Bəli. Yəni, həqiqətdən qaçmıyor. Axı, o 500 min. Əlxan Əli. Heç nədən qaçmıyor. 500 min. Mən sənə oğlunu dedim. Onda gəlin qayını aydınlaşır. Ona ki, mən həmin dövrdə də demişəm ki, məhkum məsələləri, əlisin Bizdə də məhdud yazmışım. Və onun nə gələcəyini görürüm, mən bütün məsələləri hamısını soruşmuşum. O 500 milyon dollarla bağlı, mən sizə soruşdum. Siz iqtidarəsiniz nə zaman bir məna açıqlayırmışsınız ki, bəli, 500 milyon dolları almışam. Mən onu açıqlamaq istəmirəm. Yox, buna bak. Siz 500 milyon dollar almağınızı təsdiq edəmişsiniz. Almamışam onu. Mənim mavinim o. Demək ki, mənim göstərişimdən xaçlanır. Kimin adına mı olur? Mavinimi. Mavimiz alıb. Özü pərdələsəmin özü alıb. Alıb pul kimə verir? Hələ deyib bu əkrələ kim alıb? Pul kimə verir? Yox, heç kimin alıb. Yox, müdafiə nə? Mavimin baba nəzərdir. Mən həmin ifadəmdə demişəm ki, həmin pulu hətta Rəsul Həsanov mənə dedi ki, niyə bunu ona götürürsən, pul özü cavab verir. Kim nə dedi? Valla, sizə mən izah edirəm, mənim sözümdə siz kəsmişsiniz. Rəhəm qaç. Əlxan Əli, mənim sözümü kəsmişsiniz, sualda cavab verir. Bəli, mən onda demişəm ki, mənim mavinim alıb və bu mənim göstərişimdən xərcləyib. Belə demişəm. Xərcləyib? Bəli. Kim xərcləyib? Mənim mavinim. Mavini? Bəli, bəli, ifadədə belə demişəm. Mənim göstərişimdən xərcləyib. O pulu siz xərcləməmisiniz? Mən xərcləyib. O pulu mavinim alıb, kimə verir? Mənə verir. Nə vaxt verir? Haba, benim bir sağlam. 20-si, 60-si alınır. Haba, dərcələr var üstündə. Yarım saatdan sonra verir, bir saatdan sonra, bir günə sonra verir, bu mənə xatirində döyür. Ola bilərmi ki, avqustdan sonra verir, sentyabrda verir? Xeyr, avqustun ərəfəsində bu danışıqlar gedirdi, avqust sentyabrda daha da qalıb, əvvəl anlar içində gəzən şey görür, şey bu. Aha. Lazım olanda da götürür. Yox, sizə işlə var, baba nəzərin ifadəsindən var, maliyyə qarşısında, rəyəsinin ifadəsində və qasırın, səkinə qarşısının ifadəsində. Ki, o pul alınıb gələn kimi, həmin anda sizin kabinetdə sizə təqdim olunub. Həmin gün, 20 avqustda. Kimdən bildirir bu? Baba Nəcərli. Mənə məruzə edir ki, bu gəlir. Mən də bəli, o pul məndə xüsusi yapmışsınız. O pul sizin xidməti otağınızda sizə təqdim olunub. Bəli. Aydın. O pul ondan sonra kimdə olur? O məndə. Sizdə olur. Bəli. O pulu kim xərcləyir? Yox, mən qaldım, siz xərcləyiniz. Bəli, mən ifadəmdə də iqtidai sınırda demişəm ki, mən heç vaxt tədərizadım, mənim göstərişimdə mənim mavinim var. Çünki mənim tələbim... Bir belə olan halda, niyə siz istintaz zamanı ifadə vermişsiniz ki, mən nazir işlədiyim müddət ərzində heç bir valyut ilə əməliyyat həyata keçirməmişəm, heç bir teyirin qarşısına almışam. Heç bir valyut əməliyyatı mənim tərəfini keçirməmişəm. Qeyd rəsələ yazdım. Aydın, demək onda bunun aqibəti məlumdur da. Əlbəttə, onda bunun aqibəti məlumdur. 276 mənə verir, bilən 234-dür. Onda aqibətini harisiniz yazdım. Hansı, necə, necə? 276 MD-ni, bir də 234-dür mənə verir, bunun aqibətini harisiniz yazdım.
və hesab edirsinizsə, gecə-gündüz Azərbaycandan daşınan hərbi əmlakın saxlanması da o mənim xidmətimdir. Amma Rusiya ərazisində həmin 112 milyon dolları məmulatın haqqın Azərbaycana gətirilməsi elə ancaq Azərbaycan hükumətinin dövlətinin nüfuzu hesabıdır. Onda onları mənə qaydar, 500 milyon dolları harçsız yazın. Aynen. Siz belə etirək siz də belə düşünürsünüz. Mənə heç maraqlandırmıyor. Çünki mən bilirəm ki, sən hansı siparişlərin orada görürsən. Aynen. Mən bu malı almışam. Mən sizə ama... Elə deyim, yox, bura da. Mən bu malı almışam. 3 manat almışam, 5 manat almışam. Sən buranın qiyməti bu burada. Bəli, mən onun hüquqi sənədləşdirmişim. Onda sən mənə imzibar qarşıdın, şiddətli dövmət işinə yazılmadın. Mənim siz nəyi mənimsən ki, mən 112 milyon dolları ki, 500 min dolar, 20 milyon qulağmışım. Nə mənimsən var? Siz? Hə? Müstəndibin həmin suana cavab olaraq bəhətinin ifadələşdirilərindən sonra evet. Sizə Baba Nəcərin ifadəsi təqdim olunurdu. Baba Nəcərin isə orada ifadəsində yəni göstərirdi ki, siz aldığı həmin 500 milyon dolları həmin də sizə verir və oxurun adibətindən ondan sonra onun xəbəri olmuyor. O ifadəni, o subutlarla siz dindirdəndə artıq ondan sonra həmin haqqı təsdiq edəndir ki, bəhət 500 milyon dolları mən almışım. Əvvəldən dedim, mənim ki, onlar istəyirlər ki, mən deyəndik ki, bundan mənim xəbərim yox. Muavirim alıb, muavirdə cavab verir. Ləyəqəsində nə deyəcəyir? Bu ifadəniz nə edir? Həşk, o ifadədə səbəb mənim bilən hansı yoxlanır. Həm də, indi bir yoxlanır. Əvvəla bilirsin, özəli, dövlətin elə məhdudu işləri var ki, açılmıyor. Mən onda demişəm ki, Ali Başkomandanı danışdırın. Mən sizə o demirəm ki, həmin. Mən sizə o sualı verirəm ki, mən sizə deyirəm ki, siz birinci dəfə həmin ifadəni verəndə almadınız, xərcləmədiniz demişsiniz. Xeyr, mən demişəm, o bundan mənim xəbərim var, amma mənim göstərişim, birinci dəfə demişəm, mənim göstərişim nə var? 500 milyon dolar. Elə şey yoxsa, mənim imkan edəm ki, ondan xəbərim olmuyor. Heç yerdə yox idi. Büyük, göstərəcəm sizə. Sənə suallara cavab edin, göstərəcəm onu. Siz Baba Nəcərli ilə üzləşmişsiniz. Bəli, üzləşmişsiniz. Həmin üzləşmə istintaq hərəkətində də ondan sonra siz etiraf edəmişsiniz ki, bəli, 500 milyon dolları alıb verin mənə. Üzləşmə prosesində özünüzdür, nəhayət neçə milyon. Orada söhbət gelir, ondan əlavə, yanvar ayında 1 milyon 500 milyon. Başa düşürəm, onun sizə iddiamınızda yoxdur. Mən ona qədər nədən, ona qədər verdiyim ifadədə hansı ziddiyyət vardı, onda nəyidir? Ziddiyyəsi ondan ne var ki, mən deyirəm, ne ziddiyyət? Siz iş dindirləndə 500 milyon dolar pulun almamağınızı və heç bir xarici pulla iş görməməyiniz. Bəli, pulu rəsmi hökumətdən almamışım. Pardon? Hökumətdən aldı mənim müavinim və mən də orada ifadə vermişəm ki, bəli, o pul mənim göstərişimə başlayıb, o pulun bir sentini də Baba Nəzərli öz başına başlaya bilməz. Bunu demişsiniz, Baba Nəzərlinin etiraf edici ifadəsindən sonra. Xeyr! Xeyr! Mən həmin ifadəni verəndə azadlıqlı idim, hələ tutulmamışdım. Həmin ifadəni almaq, Baba Nəzərinə üzləşdirmək xatirinə mənim gətirdilər, pekli deyə, orada da şərəfsizcəsi mədəbiyyətə həbs olur.